Salam uşaqlar, təzə toplu 2025-ci il riyaziyyat toplusu naturalistlərin imtahana düşə biləcəyi suallarla başlayaq. İlk sual 9-cu sual. AB 8 üstən xətt verib, yəni 3 rəqəmli ədəddir. Açılacaq 100A üstəgəl 10B üstəgəl 8 çıxılsın. AB üstən xətti 10A üstəgəl B olaraq açacaqsan və misalın cavabı 179-a bərabərdir. Qarşısında mənfi var, 100% mötərizə qoymalıydın və yaxud da birbaşa mənfini tətbiq etməliydin. 100A üstəgəl 10B üstəgəl 8 çıxılsın 10A çıxılsın B bərabər 179-a. 100A-dan 10A-nı çıxanda 90A qalacaq. 90A qalır. 10B-dən B-ni çıxanda 9B qalır. Və müsbət 8-dir. 179-un yanına atanda 171 qalacaq. 90A üstəgəl 9B üstəgəl 171-in hər tərəfini 9-a bölsən 10A üstəgəl B bərabər 19 eləyəcək. AB üstən xəttin cavabı 19-sa A-nın yerinə 1 qalacaq, B-nin yerinə 9 qalacaq. Bu misalda A üstəgəl B cəmi istəyir. 1 ilə 9-un cəmi 10 verəcək. Və yaxud necə işləyə bilərdin? Elə normal alt ata çıxma qaydasından istifadə edə bilərdin. AB 8 çıxılsın AB. Misalın cavabının 179 olduğunu söyləyib. 8 uşaqlar 8-dən nəyə çıxından sonra 9-dan qutarır? Təbii ki, bu 18 verəcək də. 1 onluq atıb var bura. B-nin yerinə 19 qoymalıyam. B 9-dursa əgər 9-dan 1-ni atmışamsa bu tərəfə, demək burada 8 qalıb. 8-dən nəyə çıxından 7 eləyər? 1-i. A-nın cavabı 1 çıxır. B-nin yerinə 9 qoyursan. 1 ilə 9-un cəmi yenə cavabı olacaq. C bəndim. Baxaq 14-cü sual. 5940 ədədi 5 rəqəmli ABCDY və ADSBY ədədlərinin fərqindən tam bölünərsə, B çıxılsın D fərqini ala biləcək qiymətlərin cəmini tapın. 5940 ədədi demək bu ədədlərin fərqinə tam bölünür. ABCDY çıxılsın ADSBY. Uşaqlar, oturub tək-tək aça da bilərsiniz bunları. 10.000 A üstəgəl 1000 B üstəgəl 100 C üstəgəl 10 D üstəgəl Y həmçinin digərini aça bilərsiniz. Açanda eyni yerə duran hədlər eyni işarədirsə, əgər eyni hərfdən işarə olunubsa, eyni yerə durubsa, islah edəcək. Y'lər getdi. Məsəl üçün, burada 100 C ilə 100 C getdi. 10.000 A ilə 10.000 A getdi. Qaldı 1000 B çıxılsın 10 B. Yəni 990 B və 10 D-dən çıxacaqsan 1000 D-ni. Mənfi 990 D eləyəcək. Yuxarı isə 5940 qalacaq. 5940 olduğu kimi saxlayacaqsan. 990-ı orta axırı çıxarsan, qalacaq B çıxılsın D. Və ixtisar yaparsanız, alt tərəfə düşəcək. B çıxılsın D ifadəsi. Daha doğrusu 6 B çıxılsın D ifadəsinə tam bölünməlidir. B çıxılsın D və B-ni D-dən böyük verdiyi üçün B çıxılsın D ifadəsinin cavabı müsbətdir. Hansı qiymətləri ala bilər B çıxılsın D ifadəsinin cavabı? 6-nın bölənləri uşaqlar 1 ola bilər, 2 ola bilər, 3 ola bilər və 6 ola bilər. Ala biləcəyi qiymətləri cəmi istəyir. 1, 2, 3, 6. 16-cı sual. A və B natural ədədləri üçün deyir bu ədəd tək ədəd olarsa, AB hasilinin qiymətini tapan yerinə qiymət qoyacağız uşaqlar. Tək ədədlər olması lazımdır və təbii ki, C ifadəsinin cavabı da natural qiymət almalıdır. Baxaq görək. A-nın yerinə misal üçün 6 qoyuram, çox da böyütmürəm. 6-dan 5-in çıxına 1 eləyəcək. B-nin yerinə 1 qoysam, 3-ü 1-ə vuranda 3 eləyir. Üzərinə 1 gəlsəm 4 eləyər. 2 qoysam, 3-ü 2-yə vursam 6, 6 üstəgəl 1, 7 eləyir. Və 1-i 7-yə vuranda eləyəcək nə qədər? Tək ədəd eləyir. AB hasilini hələ ki tapmışam neçə? 6-dan 2-nin hasili 12. Aya 7 qiyməti qoyanda 7 çıx 5, 2 eləyəcək. Və B-yə 1 qiyməti qoysaq, 3-dən 1-in cəmi, 3-dən 1-in hasili daha doğrusu 3 eləyir. Üstəgəl 1 yazsam 4 eləyəcək, 4-ü 2 vuranda 8 eləyir. Avtomatik uşaqlar olaraq təbii ki, böyüyəcəklə 6 vur 2, 12 cavab alınacaq. Qoyub yoxma, tək yoxum. 17-ci sual. ABC natural ədədləri üçün 2A üstəgəl B üstəgəl C bölü 8 bərabər 50 olarsa, B-nin ala biləcəyi ən böyük qiymətini tap. B-nin ala biləcəyi ən böyük qiymət üçün uşaqlar, gərək mən 2A ilə C bölü 8 ifadəsinin cavabını daha kiçik götürüm. A-nın yerinə qoya bilərəm 1, C-nin yerinə qoya bilərəm 8, 1 ilə 8-in cəmi eləyəcək 9, 50 çıxılsın 9 eləyəcək 41.
8-ci sual. 19 daha doğrusu 18 rahat bir şeydir. 19. 3 rəqəmli ədədin 1% onun rəqəmləri cəminə bərabərdir. Bu 3 rəqəmli ədədin alabiləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin fərqini tapın. 3 rəqəmli ədəd uşaqlar A, B, C olaraq adlandıraq. A, B, C. 3 rəqəmli ədədin 1%'ni tapdım. Onun rəqəmləri cəminə bərabərdir. A üstəgəl B üstəgəl C-yə bərabərdir. Bunu açacağım dostlar. Olacaq 100A üstəgəl 10B üstəgəl C bərabərdir. Çarpazvari tənasüblə işləyəcəksən. 100A üstəgəl 100B üstəgəl 100C. Və 100 alar islah etdi. Nə qalacaq burada uşaqlar? 90B üstəgəl 99C bərabər 0. Deyir, bu 3 rəqəmli ədədin alabiləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin fərqini tapan. Mən bunun hər tərəfini 9-a bölsəm, 10B üstəgəl 11C bərabər 0. Demək, hər tərəfi 9-a böldük, 10B üstəgəl 11C qaldı uşaqlar. Maraqlı bir hal yaranır burada. Əgər sən bunu bu tərəfə atsan, 10B bərabər mənfi 11C yaranır. Sən bilirsən ki, əgər başından xətt qoyulan hərflərin, başına xətt qoyulubsa, daha doğrusu hərflərin başına xətt qoyulubsa, bu rəqəm deməkdir, rəqəmlərin sayı deməkdir. Və rəqəm 0-da başlayıb 9-da qurtarmalıdır, 0 daxil, 9 daxildir. Mən görə burada B-nin yerinə mənfi 11-in misillərini qoyum, C-nin yerinə isə onun misillərini qoyum. Belə bir şey ancaq və ancaq nə zaman baş verə bilər? B-də 0 olsun, C-də 0 olsun, çünki başqa bir versiya bizə qoymur. Başqa versiya olsa ola bilməz. B ilə C-nin qiyməti 0-dır. B ilə C-nin qiyməti 0 olsa, 100A 100A'ya bərabər. Yəni A-nın yerinə ürəyimizi istəyən qiyməti qoyacaq. Onsuz da bizə deyir ki, bu 3 rəqəmli ədədin ala biləcəyi ən böyük qiymətlə, yəni 900 ilə ən kiçik qiymətin fərqi. 100-ün fərqi eləyəcək 800 uşaqlar. Davam edək. 26-cı sual. Yeni tipli sualdır. Açaq uşaqlar. 10A üstəgəl B üstəgəl 10B üstəgəl A üstəgəl A üstəgəl B. Kiçikdir 84 və A-ları toplasanız 12A üstəgəl 12B kiçikdir 84 və hər tərəfi 12-yə bölsək A üstəgəl B-nin cavabı 7-dən kiçik olacaq. Deyir, AB hasilinin ala biləcəyi ən böyük qiyməti ilə ən kiçik qiymətinin cəmi. Burada demək 7-dən kiçik olması üçün birinə 3, o birisinə 3 qoymalıyam. Bizə eyni olmayacaq, eyni olacağının və ya eyni olmayacağı haqqında məlumat verib deyə 3 yaza bilərəm. Bunların hansı 9-dur? Başqa hansı versiyalar var? 2 5 ola bilər. 3 4 olmaz. 2 3 ola bilər. 2 4 ola bilər. 2 2 2 1 0 ola bilməz uşaqlar. 1 5 ola bilər. 1 4 ola bilər. 1 3 1 2 və 1 1 ola bilər. Ancaq bu qiymətlər ola bilər. Ən böyük ola biləcəyi hasil 2 5-dir. 2 5 10 yəni və 2 5 ola bilməz. 2 ilə 5-in cəmi 7 edir. Elə 9 düz yazmışıq. 3 ilə 3-ün hasili 9-dur və ən kiçik qiymət isə hasillərində 1 ilə 1-dir. Cəmli istəyir. 9 ilə 1-in cəminə qalacaq 10. 27-ci sual uşaqlar. 12 üstü 223 vurulsun 7 üstü 56 üstəgəl 19 üstü 25 ədədinin son rəqəmini tapan. Baxaq burada son rəqəmlərə. 2 üstü 223 verir uşaqlar. 2 üstü 0-ın cavabı uşaqlar. 2 üstü 1-in cavabına baxaq deyiləm. 2 eləyəcək, 0-dan heç başlamayaq. 2 üstü 2-nin cavabı 4 eləyir. 2 üstü 3-ün cavabı 8 eləyir. 2 üstü 4-ün cavabı 16 eləyir. 2 üstü 5-in cavabı yenidən 8 elədi. Baxırsan ki, təkrarlanması var. 2, 4, 8, 6. Daha doğrusu 2 eləyir. Təzədən 2, 4, 6, 8, 6 davam eləyəcək. Bu döngü davam edəcək. Yəni bu o deməkdir ki, 2-nin qüvvətləri hər 4 adımdan bir təkrarlanır. O zaman mən 223-ü 4-ə bölsəm, qalıq hissəsi bilən lazım uşaqlar. Qalıq 3 qalacaq. Yəni 12 üstü 223 ədədinin sonuncu rəqəmi 2 üstü 3 ilə qutarır. Bunu yazıram. 7 üstü 56. Gəlin 7-nin qüvvətlərinə baxaq görək 7-nin qüvvətləri neçə dövrdən bir təkrarlanır. 7 üstü 1-in cavabı 7 eləyir.
7 üstü 2-nin cavabı deməyək uşaqlar, sonuncu rəqəm bizə maraqlıdır. 7 üstü 2-nin sonuncu rəqəmi 49, yəni 9 eləyəcək. 7 üstü 3-ün sonuncu rəqəmi 9 vur 7, 63, 3 elədi. Və 7 üstü 4-ün sonuncu rəqəmi 3 vur 7, 21, 1 etdi uşaqlar. 7 üstü 5-in sonuncu rəqəmi 7 elədi. 7, 9, 3, 1. Həmçinin 7-nin qüvvətləri də 4 addımdan bir təkrarlanırmış. 56 uşaqlar 4-ə tam bölündüyü üçün qalxda 0 qalır. Yazıram, vurulsun 7 üstü 0 və gəlin 19-un qüvvətlərinə baxaq. 19-un qüvvətləri. 19-a baxmayaq, birbaşa 9-a baxaq uşaqlar. 9 üstü 1 sənə 9 verəcək. 9 üstü 2 81 verdi, sonu 1 ilə qutardı. 9 üstü 3 sonu 9 ilə qutaracaq. Aha, burada isə 2 addımdan bir təkrarlanma var. 25-i dostlar 2-yə bölsəniz, qalıqda 1 qalacaq. Yəni bu ifadənin sonuncu rəqəmi 19 üstü 1 ifadəsinin cavabı nə ilə qutarırsa, həmin ifadə ilə qutaracaq. Gəlin sonuncu rəqəmlərə fikir verək. 2 üstü 3-ün cavabı 8, vurulsun 7 üstü 0-ın cavabı 1 elədi. Üstəgəl 19 üstü 1-in sonu isə 9 ilə qutarır. Yəni 19 ilə yazaq. 8 üstəgəl 19, 27 uşaqlar. Son rəqəmi bizə verəcək 7. 4-cü sual, o birisi bölmədən. Birinci sualda var. Burada 33-də var. Gəlin baxaq. AC üstəgəl BB üstəgəl CA bərabər 77 olarsa, ABC-nin bir-birinə fərqli olduğunu söyləyib və 3 rəqəmli ədədin ala biləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin cəmini deyir tapın uşaqlar. Başlayaq. 32-ci sual açacaq uşaqlar. Demək yazıram 10A üstəgəl C üstəgəl 10B üstəgəl B üstəgəl 10C üstəgəl A bərabər 77-yə və 11A üstəgəl 11B üstəgəl 11C bərabər 77-yə. Hər tərəfi 11-ə bölsən, A üstəgəl B üstəgəl C bərabər olacaq 7-yə. ABC ədədinin ola biləcəyi ən böyük qiyməti ilə ən kiçik qiymətin cəmi bir-birinə fərqli olduğunu bilin uşaqlar. Bir də üstdən xətli olan ədədlərdə birinci hərfə heç vaxt 0 qoymaq olmaz. İkinci hərflərə qoymaq olar, birinci hərflərə 0 qoymaq olmaz. Burada birinci hərfi A-da 0 qoya bilmirsən, birinci hərfi B-də 0 qoya bilmirsən, birinci hərfi C-də 0 qoya bilmirsən və beləliklə bunların heç birinə 0 qoymaq olmaz. 1, 2, 4 qoya bilərəm. Ən kiçiyi 124-dür, ən böyüyü isə 421-dir. Bunların cəminə qalacaq 545. Fərq azalanan 147 var 2-dir, çıxılan tap. Demək, sən bilməlisən. Azalan, çıxılan və fərq. Azalan, çıxılan fərq deyir. Fərq azalandan 147 var 2-dir uşaqlar. Fərqin azalan 2 var 2 olması ilə çıxılanın özünü ifadə edir. Çıxılanın cavabını istəyir, cavab olacaq 147. Davam edək 4-cü sualdan. Maraqlı sualdır. Bu sualda çox sual verilən tapşıqlardan biridir. 3 üstəgəl 7 üstəgəl 11 üstəgəl 27 uşaqlar. Yəni 27-yə qədər 4-4 artıraraq davam edibdir burada. Və həmçinin burada 4-4 artıraraq davam edib 257-yə qədər. Deyir, həm bu cəmi ailə ifadə edin. 3 üstəgəl 7 üstəgəl 11 üstəgəl 27 bərabər A ifadəsini saxla. Və bu ifadəni yuxarıda bizə verilən ifadəyə bənzətmək lazımdır. Çünki biz buradan necəsə istifadə etməliyik. 233-ü yazaram. 230 üstəgəl 3 üstəgəl 230 üstəgəl 7 üstəgəl 230 üstəgəl 11 üstəgəl 230 üstəgəl 27. Bərabər bilmirik uşaqlar, misalın cavabı nə qədərdir? Və burada 3 var, 7 var, 11 var, 27 var. Bu ifadələrin cavabı sənə verəcək A. Mən bunları silirəm. Yerinə A qoyacağam və sənə indi maraqlı gəlməlidir ki, burada nə qədər 230 var? Demək ki, nə qədər burada toplanan var? 233-dən başlayıblar, 257-yə qədər davam ediblər. Demək, sayı tapmaq üçün 257-dən, sonuncudan çıxacaqsan öncəkini, ən birincini, ilki, böləcəksən artıma. 233-dən 237-yə gəlmək üçün 4 vaid artımı var və üstəgəl 1 yazmalı uşaqlar. Bu ədədi silsən, enci həddinin düsturundan çıxan bir nəticədir. 257 çıx 33 eləyəcək 24. 24 böl 4 üstəgəl 1. 7 dənə uşaqlar burada 230 var imiş. 230-dan yəni 7 dənə imiş. Vuracaqsan 7-yə. 0, 1, 2, 1610 üstəgəl A. Cavaba qalacaq Y bəndim. 5-ci sual, maraqlı sual uşaqlar. Bu da çox verilən suallardan biridir. Deyir, 2 natural ədədin cəmi 474-dür. Altıda toplamadan istifadə edəcəksən. Çox da qəliz olaraq fikirləşmə bu misalı.
Onlardan birinin axırıncı rəqəmi 1 imiş. Demək, bunun axırıncı rəqəmi 1-dir uşaqlar. Avtomatik olaraq sən bura 3 yazmalısan. Çünki 3 ilə 1-in cəmi sənə 4 verir. Deyir, əgər bu rəqəm silinərsə, uşaqlar baxın, bu rəqəmi görməzdən gəlsəniz, 3-ü. Əgər bu rəqəm silinərsə, ikincidə də alınır. Bu nə deməkdir? Yəni, burada əmələ gələn, burada gördüyün ifadə burada da əmələ gələcək. Əgər 3-ü görməzdən gəlsən, 3 burada var idi, sadəcə 3-ü görməzdən gəlsən, eyni şeylər yaranacaq. Mən burada 1 görəmsə, burada avtomatik olaraq 1 yazmalıyam. Çünki 3-ü siləndən sonra eyni şeylər yaranmalıdır. Bax, burada 3-ü mən görməzdən gəlsəm, eyni şeylər qalmalıdır uşaqlar. Onda burası neçə qalacaq? Burasına qalacaq 1 ilə nəyin cəmi 7 eləyər? 6 və mən yenə 3-ü görməzdən gəlsəm, burada 61 görəmsə, burada 61 görməliyəm. Demək, o boşluğa 61 qoyacağım. 613 və 61-dən yox, nəsə səhv oldum. Nə səhv oldu? Axırıncı rəqəm deyir 1-dir. Mən 3-ü görməzdən gəlmişəm. Bircə dəqiqə dostlar. Axırıncı rəqəmi bunun 1-dir. Deyir, həmin o 1-i görməzdən gəlsək. 3-ü mən özümdən yazmışdım. 3-ü görməzdən gəlmirik. Biz 1-i görməzdən gəlsək, eyni ədədlər aldığını, yəni məntiq eynidir. Misal düz izah etmişəm. Sadəcə burada deyir, 1-i verib bizə. Məsələn, mən burada 3-ü görmüşəm, bundan qarışdırmışam. Bizə uşaqlar 1-i veribdir. 1 misalın şərtində 1-i görməzdən gəlsək, misalda eyni nəticələr yaranmalıdır. Yəni, burada 3 olmalıdır. Burada 4 olacaq və burada 43 gördüyün üçün burada 43 yazmalısan. Burada 43 varsa, burada 43 yazılmalıdır. 431 və 43-dən söhbət edilmiş. Bu ədədlərin fərqini istəyir uşaqlar. 431-dən 43-ü çıxacaqsınız. 10-cu sual. Cəmi 2500 olan 2 natural ədəddən, bu da eyni məntiqli sualdır. Cəmi demək uşaqlar 2500 olaraq ifadə edibdir. Cəmlər 2500-dür. Və deyir ki, 2 natural ədəddən birinin sonuna 7 rəqəmini əlavə edib. Uşaqlar, burada toplama olaraq əlavə etmək demək istəmirəm. Sadəcə ədədlər bunlar düzülüblər və birinin sonuna 7 rəqəmini əlavə edir və digərinin sonunun 6 rəqəmini silsə, yəni demək digərinin sonunda uşaqlar 6 rəqəmi mövcud imiş, sadəcə 6 rəqəmini silibdir. Onda 6 ilə nəyin cəmi sonu sıfırdan qutaran qiymət verər sənə? 6 ilə 4-ün cəmi. Və deyir, sonundan 6 rəqəmini silsək, yəni 6-nı görməzdən gəlsək, alınan ədədlər bərabər olar. Bu 7-ni mən çox kənara yazmışam. 7-ni yazaq bura. Burada 47 yaranıbsa, avtomatik olaraq burada həmçinin 47 yaranmalıdır. Çünki deyir, 6-nı siləndən sonra 6-nı görməzdən gəlsə, eyni ədədlər yaranar. 7-dən nəyin sonu sıfırdan qutaran qiymət verər? 3-ün. Amma bir də yaddaydı 2 qoyacaqsan bura və 247 yaranırsa, bu da avtomatik olaraq 247 yaranmalıdır. Məsələn, ədədlərin 2476 və 24 ədəd imiş. Deyir, həmin natural ədədlərdən kiçiyinin rəqəmlərin cəmini tap. 2 ilə 4-ün rəqəmlərin cəmi necə aldım? 12-ci sual uşaqlar. ABC natural ədədləri üçün AB hasili 19-dur, BC hasili 7 olarsa, A üstə gəl, B üstə gəl, C cəmini tapın. Hansı natural ədədləri ki, onların hasili 19 verər? 1 və 19-un və yaxud da 19 ilə 1-in. Hansı natural ədədləri ki, onların hasili 7 verər? 7, 1 və yaxud da 1 ilə 7-nin hasili. Baxırsan ki, hər ikisində ortaq hərf B hərfidir. Demək, hər ikisində ortaq vuruq 1 olacaq. Və A üstə gəl, B üstə gəl, C cəmini istəyir. 19 üstə gəl, B-nin yenə 1 qoyduq, C-nin yenə isə 7 qoyduq. Uşaqlar, 1 hesablayacaqsınız. 13-cü sual, gəlin baxaq. 7y bərabər 8z-dir. Y-in qiyməti 8k-dır. Z-in qiyməti isə 7k-dır. Aparıb Z-in yenə 7k qoyacaqsınız. X-in qiymətinə qalacaq 14k. Və cəmin ən kiçik qiyməti dediyi üçün k-ların yenə 1 qoyub ifadə edəcəksən. 8, 7, 14 olacaq. Demək 14, üstə gəl 8, üstə gəl 7. Budur uşaqlar, misalımızın cavabı. 15-ci sual. A və B natural ədədləri üçün 4A üstə gəl 5B bərabər 90 olarsa, 5A üstə gəl 4B ifadəsinin ala biləcəyi ən böyük tam qiyməti tapın. Nə edə bilər uşaqlar? Gəlin 5B-ni qiymət qoymaq da əslində seçmə üsuludur. Sadəcə baxaq görək, sadələşdirə biləcəyik. 5B-ni də mən 4B üstə gəl B olaraq yazmaq istəyirəm. Misalın cavabı 90-dır. Buradan B-nin cavabını tapmaq üçün 90-dan çıxacaqsan, 4A üstə gəl 4B-ni mörçə qoymasan pis olacaq. Lap da misal mənasızca uzandı. Ehtiyac yoxdur bunlara. Elə yenə qiymət qoyaq. Hansı qiymətləri qoysaq, misalın cavabı 90 eləyər. Məsəl üçün ağlıma gələn uşaqlar burada 5 olsa, 4 və 5-ni 20 eləyər və
14'ü 5'ə vuranda 70 eləyəcək. 70-dən 20-nin cəmi 90 eləyir. Başqa hansısa halı varmı? Bir dənə baxaq. Məntiq olaraq düşünməlisən ki, cəmlər 90-dır. Sonu sıfırdan qurtarır. Sonu sıfırdan qutaran hansı qiymətləri var? Bu 4'ə vurulan bir şeydir. 4'ü nəyəsə vuranda ya sonu 5-dən qurtarmalıdır ya da 2 ilə 8 ilə belə bir şeylər yəni. Yəni cəmləri sıfır eləsin uşaqlar. 7 3 ilə. Burada 4'ü 5'ə vuranda 20 eləyir. Sonu sıfırdır. Onda 5'də nəyəsə vurmalıydım ki, sonu sıfırdan qutarsın. Avtomatik olaraq bu ağla gəldi. Və 4'ü 10'a vursam uşaqlar 40 eləyər. 5'i də 10'a vursam 50 eləyər. A ilə B-nin qiymətləri hər ikisi eyni çıxdı. Başqa versiya varmı? Fikirləşək. Bu seçmə üsulu biraz yordaq uşaqlar. Yəni belə bir şeyə baxaq da hər hansı bir tərifi təkləyək. Çünki riyaziyyatda hər şey dəqiq olmalıdır. Seçmə üsulu isə dəqiq bir hal deyil. 4 anı təklədim, 90 çıxıb 5B yazdım. Hər tərəfi 4'ə bölsəm 90 böl 4 çıxılsın 5B böl 4 verəcək. Və yaxud da buradan 5B-ni təkləyə bilərdin. 5B-ni təkləsəydin 5B bərabər 90 çıxılsın 4'ə və B-nin cavabına qalacaq 90 böl 5. Elə bizə bu səhv edir. 90 çünki 5'ə tam bölünür. Çıxılsın 4'a bölünsün 5. 90'ı 5'ə böləcəksən 18 çıxılsın 4A bölünsün 5 verdim. Demək, burada uşaqlar A ifadəsini yeni ilə qiymət qoymalısan ki, misalın cavabı gəlsin, natural alınsın. Yine 5'i tam bölünən qiymət olmalıdır. A-nı yenə 5 qoya bilərsən. 5'dən 5 çünki ixtisar gedəcək. Tam cavab çıxacaq. B-nin cavabı neçə qalır? Onda bura A yazım, bura B yazım. 5'i qoysaq 18 çıx 4 12 eləyəcək. 18 çıx 4 14 eləyəcək. Daha doğrusu 10 bayaq tapmışdıq. 10 da 5 14'dür. A-nın yerinə 10 qoya bilərəm. 10 ilə 5'i ixtisar aparsam 2, 4'ü 2'yə vursam 8, 18 çıx 8 10 eləyir. Bayaq da bu versiyanı tapmışdıq. A-nın yerinə 20 qoya bilərəm uşaqlar. Görə cavab natural verəcəyimi? A-nın yerinə 20 qoyanda 20'ni 5'ə bölənə 4 eləyir. 4'ü 4'ə vuranda 16, 18 çıx 16 2. Məsəl üçün bu hal alıma gəlməmişdi. 22 var. Bir də yəni cavab naturaldır, hər iki davam edə bilərik. A-nın yerinə başqa 20'dən sonra 15'i qoymadım. Gəl bir də 15'i qoyaq, 15'i yoxlayaq. 15'i 5'ə böləndə 3 eləyəcək. 4'ü 3'ə vuranda 12, 18 çıx 12 16 eləyir. Bu halımızda var təbii ki 5, 10, 15, 20. Sıra çatdı 25'ə. 25'dən 5'i ixtisar aparsam A-nın yerinə 25 qoyuram uşaqlar. Bura A-nın qiymətləridir, bura B-nin qiymətləridir. A-nın yerinə 25 qoysaq 25 böl 5 5'dir. 4'ü 5'ə vuranda 20 eləyir. 18'dən 20'ni çıxanda artıq mənfi eləyir. Natural qiymətlər lazım idi. Və bu ifadənin cavabının ən böyük qiymətini istəyirsə məndən əmsalı böyük olan, yəni A-nın yerinə ən böyük qiyməti qoymaq lazımdır. A-nın yerinə ən böyük qiymət burada harda yaranıb? 20'də yaranıb. 5'i 20'yə vuracaqsan 100, üstəyə gəl 4'ü vuracaqsan 2 eləyəcək 8. Cavab olacaq 108 uşaqlar. Yəni seçmə üsulu falan seçib yaza bilərsən təbii ki. Amma mən dəqiq cavab istədim. Buradan hesablaya bilərdik uşaqlar, problem yoxdur. Buradan hesablaya bilərdik. Başqa 19-cu sual. 2 rəqəmi deyir ədədin əvvəlinə və sonuna. Əvvəlinə və sonuna 2 rəqəmi yazılarsa, həm əvvəlinə yazdıq, həm sonuna yazdıq. Alınan 4 rəqəmi ədəd verilən ədəddən 32 dəfə böyük olar. Yəni mən balacanı 32'yə vuracağam. Çünki bu daha böyüdür. Bunun böyüməyə ehtiyacı var deyə bunu vurdum və kompensasiya yaransın deyə balacanı vurduq, ortasına bərabər qoyduq. Deyir həmin 2 rəqəm ədədini tapın. Baxaq uşaqlar, burada 6'da vurmadan istifadə edə bilərsiniz məntiq olaraq. B-ni 2'yə vurublar, sonu 2 ilə qutarıbdı. B-ni yerinə qoya bilərsən. 2'ni nəyə vurna, sonu 2 ilə qutarır. 6 ola bilər. B-nin cavabı 6'dır. Sonra vurub açırsan, hesablayırsan. B-yə də düşünə bilərsən və yaxud da açmaqla da hesablaya bilərsən. Mən açacağam. Bu 10A üstəgəl B olaraq açılır. 32'yə vursan olacaq 320A üstəgəl 32B olaraq və bu hissəni açsan 2000 üstəgəl 100A üstəgəl 10B üstəgəl 2 və hərfləri sol tərəfə atsanız 220A üstəgəl 22B bərabər 2002'yə. Hər tərəfi 11'ə bölsək ya da 2'yə bölək uşaqlar, qarışdırmayaq. 2'yə bölsək 110A üstəgəl 11B bərabər 2'yə böldüm 1001 qaldı. İndi hər tərəfi 10'a bölsək, 11'ə bölsək daha doğrusu qalacaq 10A
üstəgəl B 11-ə böləndə qalacaq 91. 10A üstəgəl B AB üstən xəttin açılışıdır. Misalın cavabı 91'dir. A'nın cavabı 9, B'nin cavabı 1 imiş. Həmin iki rəqəmə də deyir tap. Cavab olacaq 91. Qalxı bölmədən uşaqlar. Mən istəyirəm burada 3-cü suala baxam birinci. A ədədini 8-ə böldükdə qalıqda 7 alınır. A ədədini 8-ə böldükdə qalıqda 7 alınır. Kim imiş bu? Daha doğrusu qalıqda 7 alınır. Natamam qisməti haqqında məlumat verməyibdir. Natamam qismətindən uşaqlar 1 qoysaq, A-nın yerinə qalacaq 8-i 1-ə vuracaqsan 8, üstəgəl 7 yazsan olacaq 15. A-nın yerinə 15 qoyaraq hesablaya bilərsiniz. 2-ni 15-ə vuracaqsan 30, 30 üstəgəl 1 31 eləyəcək. 31'in deyir 8'ə bölünməsindən alınan qalığı tap. Belə. Burada maraqlı suallardan 14'ə gəlin baxaq. 7'yə qalıqsız bölünən natural ədədləri 28'ə böldükdə alına bilən müxtəlif qalıqların cəmini tap. 7'yə qalıqsız bölünən natural ədədləri 28'ə böldükdə. 7'yə qalıqsız bölünən natural ədədlər kimlərdir ki, uşaqlar? 7'nin özüdür, 14'dür, 21'dir, 28'dir, 35'dir, 42'dir, 49'dur, 56'dır. Nəsə mən çox saymayacağam. Deyir, həmin bu natural ədədlərin bölünənlər bunlardır uşaqlar. 28'ə böldükdə alına bilən müxtəlif qalıqların cəmi 7 28'ə bölünmür, 14 bölünmür, 21 bölünmür, 28'də qalıq qalmır, 35'də qalıq 7 qalacaq, 35 28'ə böləndə, 42 28'ə böləndə 14 qalacaq qalıqda, 35 dedik, 42 dedik, 49'u 28'ə böldükdə 21 qalır və 56'nı 28'ə böldükdə qalıq qalmır. Və uşaqlar bu daimi olaraq, avtomatik olaraq, periodik olaraq belə təkrarlanacaq. Yəni sənin qalıqların 7, 14, 21 verir və bunların cəmini istəyir. Bunları toplayacaq uşaqlar. 15-ci sual. AB ədədinin B ədədinə bölünməsindən alınan natamam qismət vahidə. Demək, AB ədədinə böldüyün B A ədədinə natamam qismət vahidə bərabərdir. Vahid yəni uşaqlar 1 deməkdir. Qalıq isə 36'ya bərabər olarsa, A-nın ala biləcəyi qiymətlərin cəmini tapın. Başlayaq dostlar. Demək, açacağım. 10A üstəgəl B bərabər. Bölünən bərabərdir. Böləni vuracaqsan natamam qismətə. Yəni 11 üstəgəl A-nı 1'ə vuracaqsan. 1'ə vurmaq heç bir şey dəyişdirmir. Və üstəgəl 36'da olmalı uşaqlar burada. Hərfləri sol tərəfə atsaq, 9A çıxılsın 9B bərabər 36 verəcək. Və A çıxılsın B'nin cavabına qalacaq. Hər tərəfə 9'a bölsək 4 qalacaq. A çıxılsın B'nin cavabı 4-dürsə, hansı qiymətləri qoya bilərik uşaqlar burada? Ümumiyyətlə sən bilməlisən ki, qalıqlı bölmədə bölən qalıqdan böyük olmalıdır. Buna diqqət et, fikir ver. Hansı rəqəmlərin daha doğrusu fərqi 4 eləyər? 5 ilə 1'in fərqi, 6 ilə 2'nin fərqi, 7 ilə 3'ün fərqi, 8 ilə 4'ün fərqi və 9 ilə 5'in fərqi. Baxaq, indi B-A'nın cavabı 51'i uşaqlar. 51'i AB-ni 15'ə böləndə natamam qismətdə vahid qalmaz. Bu versiya deyil. 62'ni 26'ya böləndə ümumiyyətlə bölünənə baxın. Bölünən budur, bölən budur. Bölən qalıqdan kiçik tulla və 73 böl 37. Burada artıq böyüyü alındı. Ödəyərmi 1 tam düşəcək. 84 böl 48 artıq 36'dan böyük çıxır. 95 böl 59 artıq 36'dan böyük çıxır. Bundan sonra bütün qiymətləri ödəyəcək. Bu da deməli həmçinin. Deyir, A-nın ala biləcəyi qiymətlərin cəmini tapın. Demək olacaq 7 üstəgəl 8 üstəgəl 9. 20-ci sual uşaqlar. AB ədədini 9'a böldükdə qalıqda 5 alınır. AB demək 2 rəqəm ədəddir. Böldüm 9'a. Qalıqda deyir 5 alınır. ABC ədədi 9'a tam bölünərsə, C-ni tapın. ABC ədədi 9'a tam bölünərsə. Mən AB-nin natamam qismətinə 1 qoysam, çox da böyütmüyüm. 9'u 1'ə vurana 9 eləyəcək. Üzərinə 5 gəlsəm 14 eləyəcək. Aynen beni təqribi olaraq tapdım. 14. Bura natamam qismətə 2 qoysan, 9'dan 2'nin haysını 18, 18 təqəl 5, 23 də yaza bilərdin. Natamam qismətə 3 qoysan, fərqli qiymətləri qoyub hesablaya bilərsiniz. Mən 1 ilə qoydum ki, uşaqlar rəqəm çox da ədəd daha doğrusu ədəd böyüməsin
və rəqəmin cavabı, misalın cavabı çox da qəliz alınmasın. İndi deyir ABC 1, 4C ədədi 9-a tam bölünərsə 1 üstəgəl 4 üstəgəl C sənə verəcək 5 üstəgəl C, 5 üstəgəl C. Mən C-nin yerinə nə qoyum ki, bunun rəqəmlərin cəmi 9 eləsin? C-nin yerinə 4 qoymalıyam. 144. Mənə deyir C-ni tap. C-ni tapdım 4. 23-cü sual uşaqlar. X, Y0, 4, 4 rəqəmli ədədini X, Y, 2 rəqəmli ədədinə böldükdə deyir, natamam qismət A və qalıq B olarsa AB hasilini tapın. Burada uşaqlar ürəyiniz istəyən kimi tapıb yerinə qoya bilərsiniz. Məsəl üçün, mən 1-2 qoydum. 1204-ü böləcəksən 12-yə. Tam düşəcək uşaqlar 100 dəfə. Qalıqda isə qalacaq 4. AB hasil olacaq 4 vurulsun 100, 400. Sən burada 1-2 qoymadın, başqa qiymətlərdə qoyub hesablaya bilərsən. Problem yoxdur. Cavab həmişə eni çıxacaq uşaqlar, həmişə ödəyəcək. 24-cü sual. 2 natural ədədin cəmi yeni sual uşaqlar bu arada. 2 natural ədədin cəmi 211-dir. Bu ədədlərdən böyüyünü kiçiyinə böldükdə natamam qismətdə deyək ki, A ilə B-nin cəmi 211-dir. Böyüyünü kiçiyə böldükdə, indi bilmirəm hansı böyük, hansı kiçidir. Deyək ki, A böyümüş. A-nı B-yə böldükdə natamam qismətdə 4, qalıqda isə 1 alınır. Deyir, bu ədədlərin böyüyünü tapın. Mən burada A-nı tapmaq üçün nə edərəm? A bərabər. Bərabərliyin solunu sağına vuracaqsan, yəni natamam qisməti bölünə vuracaqsan, bölünə daha doğrusu vuracaqsan, olacaq 4B üstəgəl 1. Aparıb A ifadəsinin yerinə 4B üstəgəl 1 qoyacağıq. 4B üstəgəl 1 üstəgəl B bərabər 211-ə. 5B bərabər 210-a və B-nin cavabına qalacaq 42. B-nin cavabı 42-dirsə, A-nı tapmaq üçün eləyəcəksən, 4-ü vuracaqsan 42-yə, üzərinə 1 əlavə eləyəcəksən, 168 üstəgəl 1 eləyəcək 169. 25-ci sual uşaqlar, köhnə topu da var idi bu sual. Deyir ki, 9n kubu bərabər m087 bərabərliyindən m-in hasilini tapın. N-in kubunu tapmaq üçün m087 4 rəqəmli ədədini 9-a bölməlisən və 9-a bölünmə əlaməti necə idi? Rəqəmlərin cəmi 9-a tam bölünməlidir. Burada m087 niyə 9-a tam bölünməlidir? Çünki uşaqlar, N-in cavabı naturaldırsa, 9-u hər hansı bir natural ədədin kubuna vurubsa, demək m087 də natural ədəd olmalı təbii ki. M ümumiyyətlə rəqəmdir. N-in cavabı naturaldırsa, N kubu naturaldır və bu misalın cavabı natural qiymət almağa məcburdur. 8, 7, 0. Bu rəqəmlərin cəmi sənə verəcək 15. 15-in üzərinə 2 əlavə etsən 9-a tam bölünən qiymət çıxar. Təbii ki, 3 əlavə etsək. 3087-ni böləcəksən 9-a. Demək, içərisində 343 dəfə yerləşəcək və N-in kubunun cavabı 343-dürsə, N-in cavabına qalacaq 7 uşaqlar. 7-ni 3 dəfə öz-özünə vuranda 343 eləyir. Bizdən M-in hasilini istəyir. Cavab olacaq 3 vurulsun 7, 21. 27-ci sual. M ədədini 7-yə bölükdə qalıqda 6 alınır. M ədədini 7-yə bölükdə uşaqlar qalıq haqqında məlumat veribdir. Qalıqda 6 alınır. M kvart üstəgəl 3, M üstəgəl 7 ədədini deyir 7-yə bölükdə qalıqda neçə alınır? Bu tip suallarda baxırsan ki, bölənlər eynidir. Onda uşaqlar M ifadəsinin cavabını tapmaq üçün aparıb M-in yerinə həmin o qalığı qoya bilərsən. Və yaxud da deyək ki, belə bir ifadə verək. Bura 0 qoysam, 1 də qoyub hesablaya bilərsən. Natamam qismətə bayaqki suallarda 1 qoymuşdum. Məsəl üçün, çox da böyüməsin deyə. İndi 0 qoyuram, lap da heç böyüməsin. 7-ni 0-a vurana 7 eləyəcək. Üzərinə 6 əlavə etsəm 6 eləyər. Apap N-i yerinə 6 qoyub hesablaya bilərsən. Və yaxud da 1 qoysaydın əgər bura, 7 vur 1, 7, üstəgəl 6, 13 eləyəcək. Apap M-lərin yerinə 13 də qoysan, cavab ödəyəcəkdir. 36 üstəgəl 18 üstəgəl 7, 61 etdi uşaqlar və 61-in 7-yə bölünməsindən alınan qalığı hesablayacağıq. 29-cu sualda qalıqlı bölmənin uşaqlar xassəsinin ödədiyi sualdır. Çox yaddan çıxan qaydadır bu. Ona görə diqqətli olun. Sizə deyir ki, N ədədini N kubu ədədinə böldükdə natamam qismətdə 2, qalıqda isə 31 alınarsa, N-in ən kiçik qiymətinin rəqəmlərin cəmini tapın. Demək, bölünəni tapmaq üçün nə etmək lazımdır? Bərabərliyin solunu sağına vuracaqsan, 2 vurulsun M kubu, üstəgəl qalığı 100% əlavə etmək lazımdır.
və sən bilməlisən ki, qalıqlı bölmədirsə əgər, bölən qalıqdan daha doğrusu böyük olmalıdır. Mən m-in yerinə 1 qoysam, 1-in kubu 31-i aşmır, amma aşmalı idi. 2 qoysam 8, 31-i aşmır. 3 qoysam 3-ün kubu 27 eləyir, aşmır. Demək, ən kiçik, ən minimal 4-ü qoya bilərəm. M-in yerinə 4 qoysam, 4-ün kubu 64-dür. 2 vur 64, üstəyə gəl 31. 128 üstəyə gəl 31, yəni 159 eləyəcək. Bizə deyir n-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. 1 üstəyə gəl, 5 üstəyə gəl, 9 eləyəcək cavabımız 15. 32-ci sualda uşaqlar 5, 8 AB və 2, 3, 8 CD 5 rəqəmi ədədlərini deyir 4-ə böldükdə qalıqda 2 alınır. A üstəgəl gəl B bölünsün C üstəgəl gəl D ifadəsinin ən böyük qiymətini tap deyir. Ümumiyyətlə 4-ə bölünmə əlaməti necə idi? Əvvəlcə bax bunu xatırlamalısan. 4-ə bölünmə əlaməti əgər ədədin son 2 rəqəmi 4-ə bölünərsə, bu ədəd 4-ə tam bölünəcək deməkdir. Və qalıqda 2 alınması o deməkdir ki, normalda AB və CD qurtarmalı idi hansı qiymətlərlə? Baxın uşaqlar, 0, 0 ilə tam bölünməsi üçün. Sonra 0, 4 ilə, 0, 8 ilə, 12 ilə, üzərinə 4 əlavə edəkdə gedəcəyim uşaqlar. 16 ilə, 20 ilə, nəsə orta hissəni çox düzmürəm. Bir də mənə axırıncılar lazımdır. 96 olsa tam bölünərdi. 92 olsa tam bölünərdi. 96-dan sonra təbii ki 100 ola bilməz. Çünki AB və CD 2 rəqəm ədədlərdir. İndi qalığının 2 olduğunu nəzərə alsam, demək AB və CD ədədləri uşaqlar qalıq 2 olduğunu nəzərə alınan sonra ya 0,2 ilə qutarır, ya 0,6 ilə qutarır, ya 10 ilə qutarır, 14 ilə qutara bilər, 18 ilə qutara bilər, 22 ilə qutara bilər, 92 üstəgəl 2, 94 ilə, 96 üstəgəl 2, 98 ilə. Ortadakı qiymətlər uşaqlar hamısını düzməyə gərək yoxdur. İndi A üstəgəl B bölünsün, C üstəgəl D ifadəsinin ən böyük qiymətini istəyir. Kəsr ifadənin cavabı nə zaman ən böyük olar? Məxrəc daha kiçik olsun, sürət daha böyük olsun. Yəni sürətdəki A üstəgəl B ifadəsinin yerinə mən ən böyük nə qoya bilərəm? Kimlərin cəmini qoya bilərəm? Təbii ki 9 ilə 8-in cəmini qoya biləcəyəm. Və məxrəcdə isə daha kiçik qiymət alınmalıdır. Çünki ifadənin cavabının böyüməsini istəyir. C ilə D-nin yerinə ən kiçik nə qoya bilərəm? 1 ilə 0-ın cəmi 1 edir. Təbii ki bu mənim ən kiçik cəmimdir. Cavab qalacaq 17 böl 0. 17 böl 1 daha doğrusu. Yəni 17 verəcək. A ədədi B ədədindən natural bölənidir. A uşaqlar böləndir. Əbab sözünün sonuncu hərfinin mənası bölən deməkdir. Yəni A ədədi B-nin əbobudur uşaqlar. Bu zaman belə çıxır ki, B ədədi də A-nın əkobu imiş. Əkobun yerinə B qoysam, əbobun yerinə A qoysam, mənə elə bunu istəyir. B çıxılsın A verəcək. 10-cu sual. Biri o birinin 4-də 3-ünü təşkil edən 2 natural ədədin əbobu 27-dir. Deyir, bu ədədlərin cəmini tapın uşaqlar. Biri o birinin 4-də 3 hissəsini təşkil edən ədədin hər ikisini necə ifadə etməliyəm? Birinə 4K qoyacaqsan, birinə 3K qoyacaqsan. Bəzi dostlarımız bunu 4-də 3K və 1K olaraq ifadə edir. Kəslə işləmək uşaqlar, əbu bu kəslə işləmək olar, amma vaxt ikisində ehtiyac yoxdur. Birinə 3K olaraq ifadə et, o birisinə isə 4K olaraq ifadə etsən. 3K ilə 4K-nın ortaq vuruğu, yəni əbubu nə verəcəksinə? K. Və K-nın cavabının 27 olduğunu məsələnin şərtində sənə veribdir. Ədədlərdən biri uşaqlar 3 vur 27, 81 imiş. Digər isə 4 vur 27, yəni 108 imiş. Deyir, bu ədədlərin cəmini tap. 108 ilə 81-in cəmi necək? 189. 15-ci sualımız var uşaqlar. A və B natural ədədlər C bu ədədlərin ortaq olmayan sadə vurğuların hasili. Burada gəlin sizə maraqlı bir sual verim. Bunu yorumlarda yazarsınız. Ortaq olan vurğuların hasili bəs nə idi? İndi sizə deyir uşaqlar, A vurulsun B bölünsün C bərabər 256-nın cavabını tap və əbobu istəyir. Daha doğrusu bunun cavabını 256 olduğunu veribdir. Əbobun cavabını tapılmasını istəyir. Əbob uşaqlar veribsə, əbobun düsturunu qeyd edəcəksən. A və B ədədlərin əbobları kök altında A vurulsun B bölünsün C-dir. Bunu sənə hazır verib də kök altı 256-nın cavabı necə 16. 20-ci suala gəlin baxaq uşaqlar. Əkob AB ilə əbob AB-nin belə bir təlimlər sistemin qrupdur. Təlimlər sistemin deyir AB hasisini tapın. Tərəfdə toplayacaqsınız. Əboblar islah edəcək. Qalacaq 2 əkob,
2 əkub AB bərabərdir 100-ə. 100-ə. Əkub AB-nin cavabı 50 qalacaq. Əgər əkub AB 50-dirsə, onda əbuba qalacaq 5. Bu isə məndən istəyir AB hasilini. Demək, sən bilməlisən ki, eyni ədədlərin əkublarını, məsəl üçün A və B ədədlərinin əkublarını A ilə B ədədlərin əbublarına vuranda misalın cavabında A vurulsun B qalır. Yəni AB hasili həmin ədədlərin əbublarının əkublarının olan hasilidir. 5-i vuracaqsan 50-yə, 250 verəcək. 21-ci sual. Cəmi 63 və ən böyük ortaq böləni. Ən böyük ortaq bölən uşaqlar əbub deməkdir. Əbubu demək sizə veribdir. Cəmi 63-dür. Yəni A ilə B-nin cəmi 63-dür. Və əbubları isə 9 uşaqlar. Əbubların 9 olması o deməkdir ki, həm A ədədinin içərisində 9 vurğu var, həm də B 9-a bölünən bir qiymətdir. Mən A-nı ifadə eləsəm 9K olaraq, B-ni də ifadə eləyək başqa bir uşaqlar. 9M olaraq, misalın cavabı 63-ə bərabər olmalıdır. K ilə M-in cəmi, hər tərəfi 9-a bölsəm 7 verəcək. Burada K ilə M nədir? 9 bunların ortaq vuruğudursa, yəni ən böyük ortaq bölənidirsə, ortaq vuruq deməkdir və bu sözün mənası. Onda K ilə M-də bunların ortaq olmayan vuruqların qiymətləridir. Və K ilə M-in cəmi haqqında mənə məlumat verildi. Ortaq olmayan vuruqların əslində hasilinə biz alışmışıq. Qulağımız buna alışıb. Amma indi biz tapdıq ortaq olmayan vuruqların uşaqları cəmini tapdıq. 7-dir. Deyir ki, 2 natural ədədin ortaq olmayan sadə vuruqları hasilinin ən böyük qiymətini tap. Hansı ədədlərin cəmləri sənə 7 verər? 1 ilə 6-nın, 2 ilə 5-in, 3 ilə 4-ün, artıq bundan sonra təkrarlanma baş verəcək. 4, 3, 5, 2 və 6, 1. Bunların hasilinin ən böyük ola biləcəyi qiymət 6 ilə 1-in hasili 6-dır, 2 ilə 5-in hasili 10-dur, 4 ilə 3-ün hasili isə 12-dir uşaqlar. Təbii ki, ola biləcəyi ən böyük qiymət 12 verəcək. Belə bir maraqlı sual. 22-ci sual. N natural ədədi üçün bu da aktual bir sual uşaqlar, imtahana düşübdür. Əbub ifadəsinin cavabını veribdir. Mən tez əbubdan ortaq vuruq çıxardacağam. Hər 4-dən uşaqlar ortaq vuruq çıxarsam, 2-ni çıxartmaq kimi bir şansım var. Əbub sözünü silmirsən. 2-ni ortaq vuruq çıxarsan qalacaq 4-in üstəgəl 3 və 2-ni ortaq vuruq çıxartdıq. 4-in üstəgəl 5 qaldı. Misalın cavabı 20-dir. Və hər tərəfi uşaqlar bölməyə ehtiyac yoxdur. Bax, ortaq vuruq 2-ni çıxartdın. Burada qaldı 4-in üstəgəl 3 və 4-in üstəgəl 5. 4-in üstəgəl 3 ilə 4-in üstəgəl 5-dən başqa bir ortaq vuruq çıxarda bilmirəm. Əslində birbaşa olaraq 2-nin cavabının 20-yə bərabər olduğunu hiss etməlisən. Deyək ki, görə bilmirsənsə, onda 4-in üstəgəl 3 ilə 4-in üstəgəl 5 necə ədədlərdirlər? N-in yerinə liboy bir qiyməti qoy. Məsəl üçün 1 qoyaq. 4-ü 1-ə vuranda 4, üzərinə 3 gəlsəm 7, 4-ü 1-ə vuranda 4, üzərinə 5 gəlsəm 9, 7-dən 9-un əbubu neçə eləyəcək? Axı ortaq vuruqları yoxdur bunların. Ortaq vuruqları yoxdur, yəni həmçinin ardıcıl ədədlərdir, tək ədədlərdir. Əbubları 1-dir. Yəni dairəyə aldığım, kvadrata aldığım hissə sənə 1 verəcək. 2-nin 1-ə vuracaqsan 2-nin. Yəni bayaq dediyim söhbət 2-nin cavabı birbaşa 20-yə bərabər oldu. Demək, n-in qiyməti uşaqlar 10 imiş. Aparıb burada n-in yerinə 10 qoyacaqsınız. Hətta burada ortaq vuruq çıxarda bilərik. Və çobunu hesablayacaq. Mən indi ortaq vuruq çıxardıram. Hər 4-dündən ortaq vuruq çıxarsam, n-i ortaq vuruq çıxarda bilərəm. N vurulsun əkob. N ortaq vuruq çıxarsam qalacaq n üstəgəl 1, nöqtə vergül n üstəgəl 3 və n-in cavabını artıq tapmışam axı uşaqlar. Aparıb yerinə qoyacaqsan. 10 vurulsun əkob. 10 ilə 1-in cəmi 11 və 10 ilə 3-ün cəmi 12 eləyəcək. 10 vurulsun. 10 və 13 necə ədədlərdilər? Ardıcıl tək natural ədədlər deyə bilərsən və yaxud da qarışıq sadə ədədlər deyə bilərsən. Qarışıq sadə ədədlərin çobları nəyə bərabər idi? Onların hasilinə bərabər idi. 11-i 13-ə vurmalısan. 11-i 13-ə vuranda uşaqlar 143 eləyəcək və 143 ona vursaz eləyəcək 1430. Deyir tap. Tapdıq bu ifadəni uşaqlar. Baxaq 24-cü sual. 24-cü sualda eyni ifadədir.
Hətta burada həlini yazmışam. Ortaq vuruq çıxartmışam uşaqlar. Ortaq vuruq eni çıxartmışam. Artıq ortaq vuruq sənin əbobunu verəcək və ortadakı ifadələrdə nə qalacağının sənə önəmi yoxdur. Ortaq vuruq ancaq endir və əbobun cavabını sənə veribdir. En kvar çıxılsın 7-dən üstəgəl 16. Eni atmışam uşaqlar bu tərəfə. Mənfi olaraq gəlibdir. Çıxılsın eni yazmışam. En kvar çıxılsın 8-dən üstəgəl 16-dır. Və bu ifadə sənə verəcək en çıxılsın 4-ün kvadratı bərabər 0. Enin cavabına qaldı 4. Və bizdən bu ifadənin cavabını istəyir. Aparıb burada yerinə qoyacağıq. Əkob. Gəlin yazaq. 4 vurulsun 3, 12. 12 üstəgəl 1, 13'dür. 4 üstəgəl 1, 5'dir. 13'dən 5 uşaqlar qarşılıqlı sadəliklər olduğu üçün bunların əkobları sənə bunların elə öz saisilərini verəcək. Cavab olacaq 65. 25-ci sual. M-in cəmi 49'dur. Əkob M-in cavabı 70'dir. Şərtlərini ödəyən M və N natural ədədlərin böyüyünü deyir tap. M-in cəmi 49 uşaqlar. Əkobları 70'dirsə nə etmək olar burada? Demək uşaqlar seçmə üsuludur. Yəni başqa cür çarəmiz yoxdur. Sadəcə seçmə üsulunda biraz məntiqi hissəsi var. Əkob M-nin cavabı 70'dirsə əgər, bu o deməkdir ki, M və N ədədlərinin tərkiblərində olan vuruqlarda 70'in vuruqlarından biridir. Yəni 70'in vuruqlarından ancaq istifadə edəcək. 70 hansı ifadələrdən, hansı vuruqlardan ibarətdir? 2 vurulsun, 5 vurulsun 7'dir. Əgər ədədlərin cəmi 49'dursa, ümumiyyətcə hansı ədədlərin əkobları sənə 70 verər? Gəl versiyalara baxaq. M və N-ə qiymət qoyacaqsan. Məsəl üçün 2 hər ikisinə götürək 2-ni. 2, 7, 2, 5 götürə bilərəm uşaqlar. 2 ilə 7, 2 ilə 5. Və yaxud da 5 ilə 2, 5 ilə 7 götürə bilərəm. Və yaxud da 7-ni hər ikisinə götürsək, 7, 2, 7, 5. Yəni burada fərqi yox da. M-ə 2, 7 qoyduq, N-ə 2, 5 qoyduq. Sonra 7-lərin dəyişində eyni şey verəcək. Olsa cəmlərini sənə 49 verib. Və yaxud necə yaza bilərəm uşaqlar? 2, 7, 5, 2 yaza bilərəm. Yəni versiyalar çoxdur. 2, 5, 7, 2, 5 yaza bilərəm. Və yaxud da 2, 5, 7, 7-nin özünü yaza bilər. Yəni versiyalar çoxdur. Burada uşaqlar cəmləri 49 verdiyi üçün çox da böyütməyə ehtiyac yoxdur. 2 ilə 7-nin hasili 14, 2 ilə 5-in hasili 10. 14 ilə 10-un cəmi 49 vermir. 5 ilə 2-nin hasili 10, 5 ilə 7-nin hasili 35, 35 ilə 10-un cəmi 49 vermir. 7 ilə 2-nin hasili 14, 7 ilə 5-in hasili 35'dir. 35 ilə 14-ün cəmi 49 verəcək uşaqlar. M-in natural ədədlərin böyüyünü deyir tapın. M demək 14'dür, N isə 35'dir. Ən böyüyü sənə 35 verəcək. 25-ci sual uşaqlar. Bu bizləri yoxlamağa dəyməz. Çünki 2 vur 7 vur 5 sənə verir 70. Bu isə 2 verəcək. Və 70 ilə 2-nin cəmi təbii ki 49'u aşır. 27-ci sual uşaqlar birbaşa qayda sualdır. 2 ardıcıl cüt ədədin əkobu və əbobunun cəmi 222 olarsa, 2 ardıcıl cüt ədədin əkobları ilə əboblarının cəmi 222-dirsə, ümumi olaraq sən ardıcıl ədədlərin əkoblarını və əboblarını xatırlamalısan. Ardıcıl cütdülərsə, bu ədədlərin əbobları sənə 2 verəcək, əkobları isə onların hasilinin yarısı verəcək. Biraz qaydaya giriş eləyək uşaqlar. 2 ardıcıl tək natural ədədin bəs əbobları, əkobları nəyə bərabərdir? 2 ardıcıl tək natural ədədin uşaqlar əbobları sizə verəcək 1, əkobları isə onların hasili verəcək. Bəs cümləni belə bir cümlə olaraq ifadə etsəm sizə, belə bir sual ünvanlasam, desəm ki 2 ardıcıl 5-ə bölünən ədədlərin 5-ə bölünən cüt olsun. 2 ardıcıl 5-ə bölünən cüt natural ədədlərin əbobları və əkobları nəyə bərabərdir? Əgər cütdülərsə hər ikisində 2 ortaq vuruq olacaq və 5-ə bölünən şərti vermişəm sənə. O zaman əbobları verəcək 10, həm 2 həm də 5 hasili 10 eləyir. Əkobları isə onların hasilinin 10-a nisbətidir. Yəni A vurulsun B bölünsün 10 olacaq. Cümləni bir də belə dəyişdirim. Deyim ki 2 ardıcıl 10-a bölünən tək natural ədədlərin 10-a bölünən verməyim, öyle 5-ə bölünən verim. 2 ardıcıl 5-ə bölünən tək natural ədədlərin əbobları nəyə bərabərdir? Əbobları uşaqlar 5 olacaq, əkobları isə A vurulsun B bölünsün 5 olacaq. İndi başlayaq. 2 ardıcıl cüt ədədin əbobları sizə 2 verəcək, əkobları isə A vurulsun B bölünsün 2 verəcək. Yəni onların hasilinin yarısı verəcək. A vurulsun B bölünsün 2 üstəgəl əboblar uşaqlar ortaq vuruqdur, yəni 2-dir.
ardıcıl cüt dediyi üçün. Və cəm sənə 222 verəcək. 2-ni atsan 222-nin yanına AB bölünsün 2 bərabərdir 220-yə və AB hasili tənasübdən 440-a bərabərdir uşaqlar. Deyir bu ədədlərdən kiçiyini tap. Ardıcıl cüt ədədlər olduğu üçün birinə x, birinə x üstəgəl 2 yazıb bunları bir-birinə vurub 440 kvartit təlinlə işləyə bilərsən və yaxud da şifahi görsənir. Bu ədədlərdən biri 20, biri 22 imiş. Ardıcıl cütdür. Kiçiyini istəyir uşaqlar. Cavab olacaq 20. 29-cu sual. Bundan bayaq işləmişdik. Bayaq məsələnin şərtinə deyirdi ki, biri o birinin 4də 3 hissəsini təşkil edən ədədlərin əboblarını sizə 27 vermişdi. Burada isə uşaqlar həmin o sözü çıxardıb və o sözün əvəzinə nisbətdən istifadə edib. A və B natural ədədləri üçün A bölünsün B bərabər 4 və 3-dür. Əkob AB üstəgəl əbob AB-nin cavabını isə 104 verib uşaqlar. Kəsrin işləmə, birinə 3K qoy. 3-ün misilləri, biri isə 4K olacaq. 3K ilə 4K-nın əkobu 12K verəcək və 3K ilə 4K-nın əbobu isə sizə uşaqlar ortaq vuruq, yəni K verəcək. Əbobla əkobun cəminin 104 olduğunu söylüyor. 13K bərabərdir 104-ə və K-nın cavabına qalacaq 8. Yəni sənin ədədlərdən biri 3 vurulsun 8, 24-dür. Digəri isə 4 vurulsun 8, 32-dir və B çıxılsın anı istəyir uşaqlar. 32 çıxılsın 24. Belə bir cavab qalacaq. 31-ci sual. Eyni sualdır demək olar, məğz olaraq eynidir. Natural A və B ədədləri üçün A bölünsün B bərabər uşaqlar sadəcə və sadəcə 3 veribdir. Mən 3-ün altına 1 atıram və nisbət qaydasına girəcək yenə 3K və 1K. A-nın qiyməti 3K-dır, B-nin qiyməti 1K-dır və əkoblarını verib sizə uşaqlar. 3K ilə 1K-nın əkobu 3K verəcək. 3K-nın cavabı 75-dir. K-nın cavabına qalacaq 25. Və əbob AB-ni istəyir. 3K ilə 1K-nın əbobu, yəni uşaqlar 3K ilə 1K-nın ortaq vuruğu sənə K verir. Yəni bunların əbobları onların ortaq vuruğu deməkdir. Yəni bu ifadənin cavabı K-ya bərabərdir. K-nın cavabını 25 tapırsan deyə misalın cavabına 25 qalacaq. 32-ci sual. A bölünsün B nisbəti. Eyni nisbət uşaqlar bu səfər 45 veribdir, amma əkoblarını veribdir. 5 bölünsün 1 yazsam, A-ya düşəcək 5K, B-yə isə düşəcək 1K və 5K ilə 1K-nın əkobu sənə 5K verəcək. 5K bərabər 45-dirsə, K-nın cavabına qalacaq 9. Ədədlərdən biri 5 vur 9 45-dir, digər isə 1 vursun 9 9-dur. Heç tapmağa gərək yoxdur. Əbob AB-ni istəyir. 5K ilə 1K-nın uşaqlar 5K ilə 1K-nın əbobu, yəni ortaq vuruğu ilə sizə K-nı verəcək. Misalın cavabına qalacaq 9. 33-cü sualda ədədinin sadə vuruqlarının sayını tapın. Bayaq biz bu tip sualın sonuncu rəqəmin hesablanmağını öyrəndik. İndi sadə vuruqlarının sayını tap deyir. Uşaqlar, xahiş edirəm 33-cü sualdakı sadə vuruqlarının sayını tap sözünü cavab vermək istəyirsənsə, sən gedib cercehiz qaydasını öyrənməlisən. Yaxşımı? Cercehiz qaydasını tam olaraq 1-dən 19-a qədər hamısını əzbərləməlisən. Baxmalısın həllərinə. Hamıya çıxardıb vermişəm. Həllərinə oturub tək-tək baxmalısınız. Bilməlisiniz ki, cercehizə aid sizə hər hansı bir sual verilibsə, oradan natural bölənlərdən tutmuş, qarşılıqlı sadə ədədlərin sayına qədər hər şey vermişəm sizə. Hətta natural bölənlərin cəmi haqqında da məlumat vermişəm. Biri var natural bölənlərin sayı, biri var natural bölənlərin cəmi uşaqlar. Hər bir şey haqqında məlumat vermişəm. Açıb görürsünüz, qarşınıza bütün həllərə baxmalısınız. Ədədin sadə vuruqları sayı, sadə bölən sayı, ümumiyyətlə cercehizdən hər hansı bir sual veribsə sənə, sən birinci bilməlisən ki, sənə verilən qiyməti sadə vuruqlara ayırmaq lazımdır. Və burada vuruq yoxdur uşaqlar, hələ ki toplamadır. Onun üçün edəcəyəm? Ortaq vuruq çıxardacağam. 57-nin kvadratı və 38-in kvadratının ortaq vuruq. 57 və 38-in özündən ümumiyyətlə ortaq vuruq 19 çıxır. Və kvadratları varsa 19-un kvadratını ortaq vuruq çıxaracaqsan. Qalacaq 3-ün kvadratı, üstəgəl 2-nin kvadratı. Yəni 19-un kvadratı, 3-ün kvadratı yiyəcək 9, üstəgəl 2-nin kvadratı 4-dür. Qaldı 19-un kvadratı vurulsun 13 uşaqlar. Əgər möhtəsənin içərisində 9 ilə 4-ün cəmi, misal üçün 13 verməsə, möhtəsənin içərisindən ki ədədlərin cəmi hər hansı bir mürəkkəb qiymət versəydi, məsəl üçün 32 versəydi uşaqlar, onda sən alınan 32 ədədini sadə vuruqlara ayırıb yazmalıydın və sonra sualın cavabına cavab verməyə başlamalıydın. İndi burada 13-dür, sadə ədəddir, vuruqları yoxdur, yəni 13-dən birinin barətdə onu yazmağa dəyməz. Sadə vuruqların sayını deyirsə,
bütün qüvvətləri toplayacaqsan. 2 ilə 1-in cəmi necə 3? Çünki ədədini uşaqlar siz hesablasaydınız bunu, kvadratları yüksəldib bekar-bekar oturub hesablasaydınız 19, 19, 13 alacaqdınız. Yəni sadə vurukların sayı 3 dənədir. Sadə bölən desəydi misalın cavabı necə olardı? Sadə bölən desəydi uşaqlar misalın cavabı 19 və 13 olardı. Yəni 2 dənə çıxardı. İndi hal-hazırda bizim misalımızın cavabı 3 dənədir. 35-ci sual. A və B ardıcıl natural ədədlərdir. Ardıcıl tək də olsa, ardıcıl natural ədədlər də olsa, bunların əbobları sizə 1 verəcək. Əkobları isə həmin ədədlərin hasilini verəcək uşaqlar. Yəni 3AB çıxılsın 2 vurulsun 1 bərabər 58-ə. 3AB bərabərdir 60-a və AB-nin cavabına qalacaq neçə? 20. Bizə deyir ki, AB hasilini tap. Tapdıq uşaqlar. Misalın cavabı 20-dir. Keçirik 37-ci suala. A və B ədədlərinin ortaq olmayan sadə vurukların hasili 15-dir. Ortaq olmayan sadə vurukların uşaqlar hasili 15-dir. Və əbob AB-nin cavabı isə 30-dur. A üstəgəl B cəmini ala biləcəyi ən böyük qiymətini tapın. Dostlar, diqqətlə qulaq asın. Sual biraz maraqlı sualdır. Əbobları 30-dursa, bu deməkdir ki, həm A ədədi, həm də B ədədinin içərisində 30 vuruğu 100% var. Yəni, həm A ədədi 30-a bölünən bir qiymətdir, həm də B ədədi 30-a bölünən bir qiymətdir. Burada təbii ki, 30-un özü də ola bilər uşaqlar. Belə yazaq da, A-nın yerinə 30K yazıram və B-nin yerinə də 30M yazaq, eyni olmasın. Və ortaq olmayan vuruqların hasili isə 15-dir. Bunlar neçə ola bilərdi? Hansı ədədlərin hasili 15 edir? 1 ilə 15-in hasili, 3 ilə 5-in hasili, başqa versiya yoxdur da. Bir də 5 ilə 3, 15, 1. Yerləri dəyişmiş versiya ola bilər. Burada fərqi yoxdur, hər ikisi 30-dur deyə. 1 ilə 15-in yerini dəyişib 15, 1 yazsan, yenə aynən bir cavabını haqq məlumat istəyib, onsuz da yerləri dəyişən bir fərqi də olmayacaq. Baxaq uşaqlar, bir dəfə K-nın yerinə 1 qoysaq, M-in yerinə 15 qoysaq, A ədədinin qiyməti 30 olacaq. B ədədinin qiyməti isə 450 olacaq. Hal-hazırda cəmimiz bizim 480-dir. Bir də o birisi versiya var. K-nı yenə 3 qoysaq, 90 eləyəcək A ədədinin qiyməti. 30 vurub 5 yazsaq 150 eləyəcək. 150-dən 90-ın cəmi eləyəcək 240. Deyir, A üstəgəl B cəminin ən böyük qiymətini tap. Təbii ki, cavab olacaq 480. 38-ci sualdan artıq uşaqlar çox işləmişik. Deyir, N natural ədədi üçün əbobların cavab 5-dir. Ortaq vuruq çıxartmaq lazım uşaqlar. 2 ədəd var. Bu ədədlərdən ortaq vuruq çıxartmaq lazımdır. Ortaq vuruq çıxartmaq üçün gərək ki, sən n kart üstəgəl 5, n üstəgəl 6 ilə n kart üstəgəl 6, n üstəgəl 8 ifadəsini sadə vuruqlara ayırasan. Yəni, vuruqlarına ayırasın uşaqlar. Sadə vuruqları yox, vuruqlarına ayırmaq lazımdır. Viyyətdən istifadə edə bilərsən, Türkiyə çarədən istifadə edə bilərsiniz uşaqlar, diskriminatorsundan istifadə edə bilərsiniz. Fərqi yoxdur, seçim sizindir. N kart üstəgəl 5, n üstəgəl 6 mən viyyətdən istifadə edəcəyəm. Türkiyə çarə də rahat üsul olmuş ola bilər bu misalda. Kökləri cəmi -5, hasilləri 6-dır. -2 və -3-dür. Yəni, sənin vuruqların n üstəgəl 2 ilə n üstəgəl 3-dür. Birinci ifadəmizin vuruqları bunlardır. İkinci ifadənin vuruqları isə kökləri cəmi -6-dır. Hasilləri isə 8-dir. Kökləri cəmi -6, hasilləri 8 olan -4 və -2 var. N üstəgəl 2 və n üstəgəl 4. Əbob dediyi üçün uşaqlar ortaq vuruq götürəcəyik və yerdə qalanlara fikir verməyəcəyik. N üstəgəl 2 sizin ortaq vuruğunuzdur. N üstəgəl 2-nin cavabı 5-dirsə, n-in cavabına qalacaq 3. Bizdən isə n istəyir. 39-cu sual. Deyir ki, 120 və 180 ədədlərinin ortaq natural bölənlərinin sayını tapın. Əvvəlcə ortaq bölənlərinə baxaq görək kimlərdir bunlar. Yəni, əbobu istəyir uşaqlar sizdən. 120 və 180-in əbobunu mən sadə vuruqlara ayırmadan hesablayacağım. Sən sadə vuruqlara ayıraraq da hesablaya bilərsən. Onu ortaq vuruq çıxarsaq, hətta birbaşa uşaqlar 60-ı çıxardaq, vaxtımız yetməsin. 60-ı ortaq vuruğa çıxarsa, qalacaq 2 ilə 3 və 2 ilə 3-ün əbobu sizə verəcək təbii ki 1. Bunların əbobları 60-dır. Deyir ki, ortaq natural bölənlərinin sayı. Yəni, 60-ın nə qədər böləni var? Bax, bunun sayını istəyir. 60-ı sadə vuruqlara ayıracağıq. 2, 30, 3, 10, 2, 5, 5, 1. Yəni, 2 üstü 2 vurulsun, 3 üstü 1 vurulsun, 5 sənin sadə vuruqlarının sayıdır. Natural bölənlərin sayını tapan nə edir uşaqlar? Qüvvətləri 1 vayda artıracaqsınız. Təbii ki, 5-dən də bir dənədir burada. Qüvvətləri 1 vayda artırdın. Bunu 1 vayda artırdın. Həmçinin bunu da 1 vayda artırdın. Cavaba qaldı nə qədər? 12.
40-cı suala gəlin baxaq uşaqlar. 40-cı sualda yeni sualdır. Deyir A 2 üstü n və 3 üstü m ədədinin sadə vuruqlarının sayı 8-dir. Sadə vuruq sayı uşaqlar bunun qüvvətlərinin cəmidir. Yəni n üstəgəl m-in cavabı sizə 8 verəcək və natural bölənlərin sayı isə qüvvətlərin 1 vaid artırıb bir-birinə vurmalısan. N üstəgəl 1-i vuracaqsınız m üstəgəl 1-ə və natural bölənlərin sayı 24-dür. Mörçəni vurub açacaq uşaqlar. Nm üstəgəl n üstəgəl m üstəgəl 1 bərabər 24-ə və nə verəcək bu ifadə sənə? N üstəgəl m-in cəmi 8-dir. N üstəgəl m cəminə 8 qoysaz, n hasili neçə olacaq? 24-dən 9-u çıxmalısınız. Yəni m-in hasilinə qalacaq 15. Və hasiləri 15-dir uşaqlar. Cəmləri isə 8-dir. 3 ilə 5 imiş demək ki, hasiləri 15 eləyən, cəmləri isə 8 eləyən 3 ilə 5 var və 3-dən 5-i çıxacaqsan və yaxud da 5-dən 3-ü çıx, bilmirsən hansı m-dir, hansı n-dir. Cavab eləyəcək -2 və yaxud da 2 moduna saldığı üçün misalımızın cavabı uşaqlar 2 olacaq. 41-ci sual. Gəlin 41-ci suala baxaq. Əbob n kvart çıx 9 və n kvart üstəgəl n çıxsın 12 bərabər 15 olarsa tez vuruqlara ayıracağım uşaqlar. N kvart çıxsın 9 müxtəsərlə n çıxsın 3 n üstəgəl 3 şəklini yazmağı bacarmalısan və n kvart üstəgəl n çıxsın 12-ni isə vuruqlara ayırsaq, viyyətlə gəl istifadə edək. Kökləri cəmi -1-dir. Kökləri hasili isə -12-dir. Söhbət 4 və 3-dən gedir uşaqlar. Kökləri cəmi -1 olması üçün -4 və 3-dən istifadə edəcəksən. Vuruqlara ayırsan olacaq n üstəgəl 4 və n çıxılsın 3. N çıxılsın 3 uşaqlar sizin əbobunuzun cavabıdır. Yəni n çıxılsın 3-ü 5-ə, 5 yox, üzr istəyirəm, 15-ə bərabərləşdirsək, n-in cavabına qalacaq 18. Mənə deyir ki, ədədinin son rəqəmini tapın. Gəlin uşaqlar baxaq bu ifadəyə. 18 çıx 7 olacaq 11 faktorial və nöqtə vergül 18 vur 2 36 və 37 faktorial uşaqlar. Mənə deyir bunun son rəqəmini tap və əkoblarını istəyir. Əkobları uşaqlar təbii ki 37 faktorial verəcək sizə. 37 faktorialın son rəqəminə gəlin baxaq. Uşaqlar mən biraz düzdüm. Tam 37-yə qədər düzmədim. 37 faktorial bilirsiniz nə deməkdir? 1-dən başlayacaqsan 37-də daxil olmaqla 37-yə qədər bütün ədədlərin hasilidir. Və burada baxırsan ki ortada uşaqlar ortada 10 var. Düzdürmü? Onu nəyə vursan vur, sonu 0-la qutaracaqsınız. Sonuncu rəqəmini istəyib. Sonuncu rəqəm uşaqlar olacaq 0-la. Bitəcək. M bərabər 2-nin şərt verib uşaqlar 43-cü sualda və bu ifadənin əbobunu və əkobunu istəyir. Baxırsan ki, sənin ədədin 2 üstü n və 3 üstü m-dir. Bu şərti qoymağa hələ ki tələsmə. İfadənin uşaqlar biri 2-nin qüvvətləridir, birisi 3-ün qüvvətləridir. 2-nin qüvvətləri 2, 4, 8, 16, 32, 64 və s. davam edir. 3-ün qüvvətləri isə 3, 9, 27, düzdürmü? 81, 243-1-ə davam edəcək. Və baxırsan ki, 2-nin qüvvətləri, 3-ün qüvvətlərinin heç birinin yəni ortaq bir cavabı alınmır. Demək, bunlar qarşılıqlı sadələklərdir. 2 üstü n ədədi ilə 3 üstü m ədədi qarşılıqlı sadələklərdir. Və qarşılıqlı sadələklərin uşaqlar əkobları onların hasilini verəcək. 2 vurulsun 2 üstü n, bu 2 uşaqlar misalın özünə var deyə yazdım. Vurulsun 3m, çıxılsın 3 vurulsun. Əbobları isə 1 verməlidir. Misalın cavabı isə 33-dür. 2 vurulsun 2 üstü n vurulsun 3 üstü m bərabər uşaqlar -3 atdıq 33-ün yanına müsbətlə gəldi. Oldu 36. Hər tərəfi 2-yə xəsar aparsan 2 üstü n vurulsun 3 üstü m-in cavabına qalacaq 18 və 18-i yazarsan 2 vurulsun 3-ün kvadratı olaraq, yəni 2 vurulsun 9 olaraq. Baxırıq uşaqlar 2-nin qüvvəti n-dir. Burada 2-nin qüvvəti 1 yarandı. N-in cavabına qalacaq 1 və 3-ün qüvvəti m-dir. Burada isə 3-ün qüvvəti 2 yarandı. M-in cavabına isə qalacaq 2 uşaqlar. M ilə n-in cəminə qalacaq 2 ilə 1-in cəmi 3. Baxaq 45-ci suala. Əbob m-nin cavabı 108-dir. Yəni m və n ədədlərinin hər birində 108 vurğu var uşaqlar. Yəni həm m hərfi, həm də n hərfi 108-ə tam bölünən bir qiymətdir. Yəni ortaq vuruqları 108-dir. Belə də ifadə etmək olar. Və baxaq m-in uşaqlar ifadəsinə. M-i yazıb 4 vurulsun 3 üstü k üstəgəl 2 olaraq. 3 üstü k üstəgəl 2-nə işim yoxdur, amma 4 uşaqlar mürəkkəb ədəddir. Əl-Bəkob dərsində, Cərcehiz dərsində mən mürəkkəb qiymət görməməliyəm. Hamısını sadələşdirməliyəm. Eşitdiniz uşaqlar?
EBOB əkub dərsində və CRC-dən hər hansı bir sualda mürəkkəb ədəd görmək olmaz. Mürəkkəb ədədləri sadələşdirməlisiniz. Bax, bir də təkrarladım sizin üçün. 12 üstü k-nı isə 2 vurulsun 2 vurulsun 3 yazaram və hər birinin qüvvətində k yazılmalı uşaqlar. Ortaq vuruq hal-hazırda nə var? Baxın, ortaq vuruq, qoy biraz buranı sadələşdim, tam yaxşı olmadı. 2 üstü 2k vurulsun 3 üstü k var və ortaq vuruq uşaqlar, baxırıq ki, hər birində 2 üstü 2 ortaq vuruqdur və 3 üstü k ortaq vuruqdur və ortaq vuruqların hasili isə EBOB-u verir, yəni 108 olduğunu verir uşaqlar. 2 üstü 2-nin cavabı 4-dür də, 3 üstü k-nı tapsam, 3 üstü k-nı tapmaq üçün 108-i böləcəksiniz 4-ə, 2 yapardım 54, 2 yapardım 2. Yəni 3 üstü k-nın cavabı uşaqlar bizə verəcək 27, k-nın cavabı isə 3 qalacaq. K-nın cavabı 3-dür. Mənə isə uşaqlar evin cavabını istəyir. Ehtiyatlı olun. Mən k-nın cavabını 3 tapmışam. Axıra qədər xahiş edirəm, axıra qədər misalın şərtini oxu. K-nın cavabını 3 yazıb variantda 3 dair eləmə və yaxud da misalın cavabını 3 kodlaşdırma. Sənin M-in cavabını istəyir. M isə dostum, bax bu ifadədir. Yəni 4 vurulsun 3 üstündə k üstəgəl 2. Yəni 3 üstəgəl 2 eləyəcək 5. 4 vurulsun 3 üstü 5 neçə eləyir? 243 eləyir və bunun cavabını hesablamanı istəyir. 2 yazırıq 1 yadda, 7 yazırıq 1 yadda, 972 verəcək uşaqlar. 47-ci sual. Ədədlərin yazıldığı ardıcıllıqla artan ardıcıl natural ədədlərdir. Ümumiyyətlə, natural ədədlər uşaqlar bir neçə vaid fərqlənirlər? 1 vaid və ardıcıl deyil uşaqlar. Yəni, bu ədədin üzərinə 3n çıxılsın 5-in üzərinə mən 1 əlavə etsəm, 4m çıxılsın 1 yaranacaq. Həmçinin 4m çıxılsın 1 ifadəsinin üzərinə 1 əlavə etsəm, 2n üstəgəl 6 yaranır. Gəlin bunu işləyək. Başlayaq uşaqlar bunları həll etməyə. Demək, 3n çıxılsın 4m, hərfləri atdım sol tərəfə. 1 atacağım sağ tərəfə, mən 5 atacağım sağ tərəfə, olacaq 3. Bir də buradan dostlar, 4m çıxılsın 2n bərabərdir 6-ya. Tərəfləri toplasam uşaqlar, 4m'lər islah edəcək, qalacaq n bərabər 9-a. Və əkub m-ni istəyir. Apar n-in yerinə 9 qoy. 27 çıxılsın 4-ə. Fərqi yox da burada hansınasa qoya bilərsən. 4m bərabər 3-ə. 24 bərabərdir 4m-ə və m-in cavabına qaldı 6. Deyir, əkub 9 6-nı hesabla. Əkub 9-un 6-nın cavabı necə 18. Necə tapdım uşaqlar? 3 ortaq vuruq çıxartdım. 9-un 6-dan. 9-dan 3 qaldı, 6-dan 2 qaldı. 3-dən 2-nin əkubu sənə verəcək 6, 6-nı 3-ə vuranda eləyəcək 18. Baxaq uşaqlar 48-ci suala. Bu da eyni şeydir. Sadəcə ardıcıl cüt natural ədədləri veribdir. Yəni 2 vaid fərqləndirəcəksən. Eyni misal uşaqlar. 49-a baxaq. AB üstdən xət üstəgəl BA üstdən xət cəmi ilə. Tez bunları gəlin toplayaq. Bunların cəmini. 10A üstəgəl B üstəgəl 10B üstəgəl A verəcək. Yəni, bunların cəmi 11A üstəgəl 11B verir. Cəmi ilə M natural ədədinin ortaq sadə vuruğu yoxdur. Yəni, bu ədəd qarşılıq sadəddir. Və bu ədədin uşaqlar əkubunu verib sizə 154M. Yəni, bunlar qarşılıq sadəddirlərsə, onda bunların hasilinin cavabı 154M etməlidir. Mən hər tərəfi M-ə bölsəm, 11A üstəgəl 11B-nin cavabına 154 qaldı. Hər tərəfdə uşaqlar 11-ə bölsəniz, A üstəgəl B-nin cavabına qalacaq 14. Deyir, AB ən kiçik AB üstdən xət, yəni 2 rəqəm ədədi tapmamızı istəyir uşaqlar. 1 ilə 13 ola bilməz, rəqəm deyil 13. 2 12 ola bilməz, 3 11 ola bilməz, 4 ilə 10 ola bilməz. 5 və 9-dan başlayacaqsan. 6 8 7 9 700 istəyirəm 7 8 6. Bundan sonra təkrarlanma baş verəcək. Ən kiçik bunun kimdir? 59 uşaqlar. Ən kiçik 59-dur. Baxaq 51-ci suala. A parametrinin müsbət qiymətində EBOB k^27 və k² üstəgəl 3k üstəgəl 9 ifadəsinin cavabını AK-16 verib uşaqlar. k^27-ni açmağa məcbursan. Müxtəsər açılmalıdır 100%. k^27, yəni k^3-ün kubu açılacaq uşaqlar. K çıxılsın 3,
K kvadratı üstəgəl birinci ikincinin hasili. 2 misil yoxdur ha, ehtiyatlı ol. Yəni 3K olacaq. Və üstəgəl 9. Bir də möhtəsəni nöqtə vergül daha doğrusu ayırıbdır. K kvadrat üstəgəl 3K üstəgəl 9'un. Bunun cavabını, bunlar əvabları nədir? Ortaq vuruqdur. Bu ifadə ilə bu ifadənin ortaq vuruğu elə K kvadratı üstəgəl 3K üstəgəl 9'dur. Və misalın cavabını uşaqlar AK çıxılsın 16 veribdir. Və yeganə həli deyir. A parametrinin hansı müsbət qiymətində ifadəsinin yeganə həli olar? Mən atacağım hər şeyi sola. K kvadratı üstəgəl 3K üstəgəl 9 çıxılsın AK üstəgəl 16 bərabər 0. Uşaqlar, ehtiyatlı olun, yeni bir sualdır və qəşəng sualdır. K kvadratını olduğu kimi saxladıq. K'lardan ortaq vuruq, 3K və AK'dan ortaq vuruq, K'nı çıxarsaq uşaqlar. Qalacaq 3 çıxılsın A, K'nı ortaq vuruq çıxartdıq və 9 ilə 16'nın cəmi 25 uşaqlar. Əmələ gəldi nə? Əmələ gəldi kvadratik tənlik. Kvadratik tənliyin nə zaman yeganə həlli var uşaqlar? Ümumiyyətlə, yeganə həll sözlərini harada eşitmişsiniz? Bir tənliklər sistemində, bir kvadratik tənlikdə, bir də AX bərabər B bir məhculluq xətti tənlikdə dostlar. İndi bizdə başına 2 olan tənlik yarandığı üçün təbii ki, kvadratik tənlik olacaq. Kvadratik tənliyin nə zaman yeganə həlli var? Yəni, kvadratik tənliyin nə zaman bir dənə həlli var? Kvadratik tənliyin nə zaman köşkləri bir-birinə bərabər olur? Bu şərtlərdən hər hansının birini sənə verə bilər. Hansı şərt daxilində ödəyir uşaqlar? Diskriminantın cavabı 0-a bərabər olarsa, başlayacağım bunu işləməyə. D bərabər B-nin kvadratı. Burada A əmsalın 1'dir, B əmsalın 3 çıxılsın A-dır, C əmsalın 25'dir. Diskriminant üstünü tətbiq eləyəcəksən. B-nin kvadratı, yəni 3 çıxılsın A-nın kvadratı, çıxılsın 4 vurulsun A əmsalın 1'dir, 4 vurulsun 1 vurulsun 25. Misalın cavabı 0-a bərabərdir. 3 çıxılsın A-nın kvadratı bərabər 4 vurulsun 1 vurulsun 25 mənfi 100'dür. Atdıq sağ tərəfə oldu müsbət 100 və 3 çıxılsın A uşaqlar ifadəsi bərabər olmalıdır bir dəfə 10'a. Bir dəfə də 3 çıxılsın A ifadəsi bərabər olmalıdır mənfi 10'a. Və burada A-nın cavabına qalacaq birinci ifadədən mənfi 7. Burada isə A-nın cavabına qalacaq 13. Bizdən isə A-nın müsbət qiymətini istədiyi üçün A-nın cavabına qalacaq 13. Və qutarmır uşaqlar, iş bundan qutarmır. Biz A-nın cavabını 13 tapmışıq. Əslində aparıb A-ların yerinə 13 qoyub hesablaya bilərik. K ifadəsinin cavabını. Çünki bizdən istəyir əkob A çıxılsın K ilə. Əkob A üstəgəl K. Məcbur uşaqlar burada K-nı hesablamağa. Gəlin K-nı hesablayaq. Aparaq uşaqlar A-ların yerinə demək 13 qoyacaqsınız. Harada qoyaq? Elə bunu özünə qoyaq. K kvadratı üstəgəl 3K üstəgəl 9 bərabər 13K çıxılsın 16. K kvadratı çıxılsın 10K verəcək və üstəgəl 25 bərabər 0. Bu da uşaqlar viyyətə falan ehtiyac yoxdur. Müxtəsərdə hazır. K çıxılsın 5'in kvadratı 0'a bərabərdirsə, demək K-nın cavabı 5'ə bərabərdir. Və A çıxılsın K. 13 çıx 5 8. Bir də 13 üstəgəl 5 18. Bunların əkobunu istəyir uşaqlar. Sadə vuruqlara ayıraraq da hesablaya bilərsiniz. Mən ortaq vuruq çıxardaraq hesablayacağam. 2'ni ortaq vuruq çıxarsam qalacaq 4 və 9. 4 ilə 9 qarşılıqlı sadələtlər olduğu üçün əkobları onların hasilini verəcək. Yəni 36 verəcək. 36 vur 2 eləyəcək 72. Bu da 51-ci sualımız uşaqlar. Burada bir də 52 var idi, maraqlıydı. Yəni 52'də baxaq. 52-ci sual uşaqlar. ABC naturalətləri üçün 15A çıxılsın 6B, 15A bərabər 6B, o da bərabər 8C olarsa, müəyyən bir əkobla bağlı bir şeylər istəyibdir. Baxırsan ki, A üstəgəl B-dir, B çıxılsın C-dir, C çıxılsın A-dır, C üstəgəl B-dir. Uşaqlar bu misalın birbaşa cavabına C-dir, deyir mənim əkob bölünsün əbob C-yə bərabər. Dostum, eyni ədədlərin əkoblarını, eyni ədədlərin əboblarına böləndə misalın cavabı alınır. Ortaq məmurluqların hasili. Burada axı eyni ədədlər deyil. Yəni A üstəgəl B-dir biri B çıxılsın C-dir, biri C çıxılsın A-dır, biri C üstəgəl A-dır. A üstəgəl B çıxılsın C həm yuxarıda həm aşağıda yazılsaydı, okey. Onda A üstəgəl B ilə B çıxılsın C-nin ortaq məmurluqlarının hasilini yaza bilərdim misalın cavabına. Mən nə edəcəyəm?
ABC-nin qiymətlərini tapmalıyam. ABC uşaqlar ifadəsinin qiymət tapmaq üçün 15, 6, 8-i ya istəyirsən ayrı-ayrı transferə gir, ya da birbaşa əkoblarını tap 15, 6, 8-in. 15 ilə uşaqlar, əgər üçünün birini tapmaq sizin üçün çətinlik çəkirsinizsə, sizin üçün çətin kimi görsənirsə, 2-2 hesabla. 15 və 6-nın əkobu ortaq vuruq çıxardaraq hesablayaq. 3-ü ortaq vuruq çıxarsaq, qalacaq 5 ilə 2, 5 ilə 2-nin əkobu 10 eləyəcək. Bunların ikisinə 30 qalır. Və 30 ilə 8 də sadə vuruqlara ayırmadan hesablasam əkoblarını, ortaq vuruq 2-ni çıxarsam, qalacaq 15 və 4. 15 ilə 4 qarşılıqlı sadələtlər olduğu üçün əkobları 60 verəcək və 60-ı 2-yə vuracaqsan 12 verəcək. Yəni bu hissələrin uşaqlar əkobları 120 daha doğrusu 60-yə vuran 120 eləyir. 120 verəcək sizə. 120-ni 15-ə böləcəksən, tapacaqsan A-nı. 3 apardıq 40, 3 apardıq 5, A-nın cavabına 8 qalır. 120-ni böləcəksən 6-ya, tapacaqsan B-ni. 120-nin 6-ya bölünən cavab 20 qalacaq. B-nin cavabı 20-dir. Və C-nin cavabını tapmaq üçün 120-ni 8-ə böləcəksən. 4-ə apardın 3, 4-ə apardın 2, 30-un yarısına 15 qaldı. 8, 20, 15. Buyur hesabla. Əkobun cavabı, əkobda A üstəngəl B. Yəni 20 üstəngəl 8. 28 ilə B çıxılsın C. 20 çıxılsın 15. 28 ilə 5-in əkobu uşaqlar. Bunların hasilidir. Çünki ortaq ruhları yoxdur. Məxrəcdə isə C çıxılsın A. 15 çıx 8, 7 və C üstəgəl A. 15 üstəgəl 8, 23. Uşaqlar, 23 ilə 7-nin həmçinin qarşıq sadələtlərdə ortaq ruhları yoxdur. Əvvəllarda 1 verəcək. Misalın cavabına qalacaq 28 vur 5. Belə bir ifadə uşaqlar, yəni 140 verdim. Başqa nəyimiz var burada? 70-ci sual. A və B naturalətlərinin sadə vuruqlara ayrılışı belə bir ifadə olaraq verilmişdir. Uşaqlar, bunun cavabı 2 üstü 2, 3 üstü 4 və 7 üstü 3 olarsa MNK hasilini tapın. Əbob seçir üstü balaca olanları. 2 üstü M var, 2 üstü 3 var. Demək, M-in qiyməti 2 imiş. 3 üstü 5 var, 3 üstü K var. Bu 4'ü seçibsə, demək K-nın cavabı 4 imiş uşaqlar. 7 üstü N var, 7 üstü 4 var. Bu ise 7 üstü 3'ü seçibsə, demək N'in cavabı 3 imiş. Ortaq olmanı isə götürmür. Amma əkobda ortaq olmanı götürəcəksən. MNK hasilini istəyir. Elə 2 vurulsun, 2 vurulsun, 4 olacaq uşaqlar. 75-ci sualda da həmçinin eynidir. Burada artıq əkoblarını götürmüşüm. Yəni buna baxaq uşaqlar. 3 üstü 6 var, 3 üstü 5-dən 3 üstü K. Demək K-sının cavabı 6-dır. 7 üstü M var, 7 üstü 5 var. Seçib 7-ni, yəni böyüyü seçib. M-in cavabı 7-dir. 6 və 7. 11 üstü 4 var, 11 üstü P var. Seçib 11 üstü 6-nı. Yəni P-nin cavabı 6-dır. Başqa nə var? 13 üstü N var. Bu da 13 üstü 4'ü seçibsə, demək N'in cavabı 4'dür. Bunların içərinə baxacaqsan. 80-ci sual. Məsələlər uşağa çox da qəliz deyil. Ən az deyirsə, məsələnin şərtlərində ən kiçik ortaq bölən, ən kiçik ortaq bölünən daha doğrusu, yəni kiçik sözünə görə ən az deyəndə əkobdan istifadə edəcəksən, ən çox deyəndə isə əbobdan istifadə edəcəksiniz, tapacaqsınız. Məsələlərin şərtləri uzundur, amma uzun misallar deyil də, məsələlər deyil. Hətta biri seçmiş deyərik. 80-ci sual. K üstəgəl 2 bölünsün 100 K üstəgəl 47 kəsdir. Tam ixtisar etdikdə N bölü M alınır. Uşaqlar, tam ixtisar etmək nə deməkdir? Tam ixtisar etmək o deməkdir ki, yəni artıq mən tam apardım ixtisar, artıq ixtisar gedəcək bir şey yoxdur. N bölünsün N kəsri, üstət məxrəci, qarşılıqlı sadələtlərdir. Yəni ortaq vuruqları yoxdur artıq N və M-in. Və ortaq vuruqları olmayan ədədlərin qüvvətləri də həmçinin qarşılıqlı sadələtlər sayılacaq. Yəni bunların da həmçinin M üstü 5-dən N üstü 5-in ortaq vuruqları olmayacaq. Və qarşılıqlı sadələtlərin əkobları isə onların hasilini verir. Yəni bu hissənin cavabı M üstü 5 vurulsun N üstü 5'dir. Misalın cavabını isə 7 üstü 10 veribdir. Mən bu 7 üstü 10 da üstü 5 olaraq ifadə etmək istəyirəm. 7 üstü 2 üstünə 5 yaza bilərəm. Və M üstü 5 bərabər olacaq 49 üstü 5'ə uşaqlar. 5'ləri aparsaq M-in hasili 49 oldu. Sən xatırlanmalısan ki, M-in hasili
M-in hasilindəki M və N ədədləri qarşılıqlı sadə ədədlərdir. Hansı qarşılıqlı sadə ədədlərin hasili 49 edər? 7 deyə bilmərsən. 1 və 49 deməlisən. Və baxırsan ki, yuxarı ifadə daha balaca olduğu üçün, yuxarıya N hərfi yazdığı üçün mən N-ya 1 verməliyəm. Aşağı hissəyə daha böyük qiymət qoymalıyam. M üstəgəl N üstəgəl K ifadəsinin cavabını istəyir. N-ə 1 yazdım. M-i tapdım 49. K-nı tapmaq üçün siz bu ifadənin cavabını, kəsrin ifadəsinin cavabını, yəni K üstəgəl 2 bölünsün 100K üstəgəl 47 ifadəsinin cavabını bərabərləşdirməlisiniz 1 bölünsün 49-a. Təbii ki, çarpazvarı tənasübdür. 49K üstəgəl 98 bərabər 100K üstəgəl 47-yə. 47-ni atdım bu tərəfə. Qaldı 51 bərabərdir 51K-ya. K-nın cavabını isə 1 qaldı uşaqlar. K-nın cavabı 1-dir. Cavab olacaq 51. 81-ci sual. Qarşılıqlı sadə ədədlər üçün, qarşılıqlı sadə ədədlər isə əgər uşaqlar A ilə B, onda bunların ortaqlıqları yoxdur. Hal-hazırda 4x çıxılsın 3 ifadəsinə 58 pay düşür. 3y üstəgəl 2 ifadəsinə isə 22 pay düşür. Amma ixtisar aparacaqsan, burada qalacaq 11, burada isə qalacaq 29. Yəni, ixtisar aparmaq lazımdır. Çünki qarşılıqlı sadə ədədlər söyləyib. 22 və 58 olaraq hesaplasan, 22 və 58-in ortaq ruhu var, 2-dir. Həmin ortaq ruhu ixtisar aparıb sonra bərabərləşdirmək lazımdır. Deməli, nə edəcəyəm? 4x çıxılsın 3-ü, 4x çıxılsın 3-ü bərabərləşdirəcəyəm 29-a. 4x-in cavabı 32-dir. X-in cavabına 8 qalacaq. Və 3y üstəgəl 2-nin cavabı 11 uşaqlar. 3y-in cavabına qaldı 9. Y-in cavabı isə sənə verəcək 3. X, y hasilini istəyir. 3 dəfə 8-ni eləyəcək 24. 83-cü sual uşaqlar. B böyüdür A, o da böyüdür 0. Yəni A ilə B müsbət ədədlərdir. Və əkob A faktorial, B faktorial, üstəgəl əbob A faktorial, B faktorial bərabər 7 olarsa A plus B cəmini deyir tapın. Başlayaq uşaqlar yerinə qiymət qoyaq. Yəni cəmlər 7-dir. Faktorial ədədlər uşaqlar çox tez-tez böyüyən qiymətlərdir. 1 faktorial 1-dir, 2 faktorial 2-dir, 3 faktorial 1 vur 2 vur 3 6-dır. 4 faktorial 1 vur 2 vur 3 vur 4-dür, yəni 24-dür. Təbii ki, bu misalın cəmlərinin cavabı 7-dirsə, demək 4-dən böyük qiymət ola bilməz, 4-ün özü ola bilməz. Ya 1-dir, ya 2-dir, ya da 3 faktorialdır. Yəni çox da böyük rəqəmlərə qaçmayın uşaqlar. 1-2 qoysaq, 1 faktorialın cavabı 1, 2 faktorialın cavabı 2-dir. 1 ilə 2-nin əkobu sənə 2 verəcək. 1 ilə 2-nin əbobu sənə 1 verəcək. 2 ilə 1-in cəmi 7 etmir. Başqa versiyaya baxaq. 1, 3 faktorial versiyasına baxaq. 1 faktorialın cavabı 1-dir. 3 faktorialın cavabı isə 6-dır. 1 ilə 6-nın əkobu 6 verəcək. 1 ilə 6-nın əbobu 1 verəcək. Və 6 ilə 1-in cəmi 7 verəcək. A üstəgəl B cəmi istəyir uşaqlar. 1-ni 1 faktorial qəbul etmişdim. O birisini isə 3 faktorial seçmişdik. 1 ilə 3-ün cəmi cavab olacaq 4. 85-ci sual. A üstəgəl B ədədi ilə A çıxılsın B ədədinin əbobunu əgər 1 veribsə, uşaqlar, bu deməkdir ki, A üstəgəl B və A çıxılsın B ədədinin ortaq ruhu olmamalıdır. Çünki hansı ədədlərin əbobları sizə 1 verir? Qarşılıqlı sadə ədədlərin. Mənə baxıram ki, A çıxılsın B ifadəsini A üstəgəl B ifadəsindən bölübdür və 20 böl 28 alıb misalın cavabını. Hər tərəfə 4 ixtisar apararsan 5 qalar. 4 aparsan 7 qalar. İxtisar geçsədə təbii ki, yenə aparacaqdın, amma getmir. 5 və 7 onsuz da qarşılıqlı sadə ədədlərdir. Buradan sonra çapazvarı tənasübə girə bilərsən. 7A çıxılsın 7B bərabərdir 5A üstəgəl 5B-yə. 2A bərabərdir 12B-yə və A-nın cavabına qalacaq 6B. A-nın cavabına 6B qalsa uşaqlar, mən çox da böyütməyəcəm təbii ki. A-nın yerinə 6K, B-ni yenə 1K yazırıq. 6K, 1K, 6 və 1 olaraq götürə bilərik əslində. 6 və 1. Əkob 6 ilə 1-in cavabı sənə verəcək 6. Sonra sual. Əbob. Bunlar eynidir. Maraqlı suallardan uşaqlar. Gəlin 88-ə baxaq. Baxaq uşaqlar 87-ci suala. Uzun sualların heç vaxt həlləri qəliz olmur. Ümumiyyətlə, burada da fikir verəcəksən. İxucuları bayaq sənə söyləmişəm şifrə olaraq. Ən çox da isə əbob da istifadə edəcəksən. Ən az da isə əkob istifadə edəcəksən və eyni bərabər sözlərdən istifadə edirsən, yəni əbobdan istifadə edəcəksən. Uzunluğu 54 metr, eni 42 metr olan düzbucaqlı formalı bağ sahəsinin perimetri boyunca hasar çəkilməlidir. Bu olsun bizim düzbucaqlı sahəmiz.
və eni 42 metrdir, uzunluğu isə 54 metrdir. Və deyir bunun üçün aralarındakı məsafələr bərabər olmaqla, artıq burada uşaqlar əbobun ipucusu var. Bərabər olmaq şərti ilə dirəklər bastırılmalıdır. Tez davay 42 və 54-ün uşaqlar əbobunu hesablayacaqsınız. Nə edək? Ortaq vuruq çıxartma nə hesablayacağıq? Əbob 42 54-ün ortaq vuruq çıxarsaq nəyi çıxarda bilərik? 6-nı çıxarsaq qalacaq əbob 7 və 9. 7 və 9 qarşılıqlı sadəliklər olduğu üçün bunlar əbobları sənə 1 verəcək və 6 vurulsun 1 eləyəcək uşaqlar əbobları 6. Yəni hər 6 metrdən bir, belə deyək, dirək bastırılıbdır. Bir qonşu dirəklər arasında məsafə ən çox neçə ola bilər? Uşaqlar bu suala cavab veririk 6 və ikinci sual və bu zaman neçə dirək lazım olacaq? Uşaqlar fiqurun perimetrini düzbucaqlı olduğu üçün 54 üstəgəl 42 vurulsun 2-ni böləcəksən əboba 6-ya. Çünki hər 6 metrdən bir. İstəyirsən şifayı say. 42 bölü 6, 7 dənə burada olacaq. 7 dənə burada olacaq. Bir də burada belə bir şeylər. Yəni 54-ü böləcəksən 6-ya, 9 dənə dirək də burada. Həmçinin aşağıda var uşaqlar. Və yaxud birbaşa perimetri bölə bilərsən. Əboba 54, 42. EC cəmləri 96. 96-nı 3-ə bölsək 32. Dirəklərin də sayı uşaqlar 32 dənə olmalıdır. Bu sual belə getdi. Baxaq 92-ci suala. Traktorun ön və arxa təkərləri radiusları 1 metr və 1,5 metr olan dairə formasındadır. Və buranın radiusu 1-dir, buranın radiusu 1,5 metrdir. Əgər təkərlər üzərində olan A və B məntəqələri yerlə təmas olarkən traktor hərəkətə başlayarsa, ən azı neçə metr yol getdikdən sonra ilk dəfə A və B nöqtələri yenidən eyni anda yerlə təmaslı olar uşaqlar. Demək bu nöqtə gəlib fırlanmalıdır və bura düşməlidir ki, traktor hərəkət etmiş olsun. Təbii ki, bu nöqtə fırlananda digər dairədə fırlanmış olacaq və uşaqlar bu traktorun getdiyi yol dairələrin, yəni çevrələrin uzunluğu ilə bağlıdır. Yəni dairə tam olaraq bir dəfə kruq eləməlidir ki, bir dəfə tam period eləməlidir ki, sənin traktorun hərəkət etmiş olsun. Yəni təkər tam olaraq fırlanmalıdır ki, traktor irəliyə və yaxud da geriyə hərəkət etmiş olsun. Nə edəcəyəm? Əvvəlcə bu mavi dairəni uşaqlar getdiyi yolu hesablayaq. Yəni çevrənin uzunluğunu hesablayacaqsınız. L bərabər 2 pi çevrənin uzunluğu tuturudur. Mavi dairəni hesablasaq, L bərabərdir 2 vurulsun P-nin cavabını 3 qəbul etmişik. Radiusun cavabı 1-dir. Burasının cavabı 6 uşaqlar və qırmızı dairənin uzunluğunu, qırmızı çevrənin uzunluğunu hesablasaq, L vurulsun 2 vurulsun P-nin cavabı 3-dür və radiusun cavabı 1,5 qəbul etsək, misalın cavabına qalacaq 9. Və bu 6-dır, bu 9-dur. Ən az dediyi üçün ən kiçik ortaq bölünən əkobu hesablayacağıq. 6-dan 9-un əkobu. Ortaq vuruq çıxarsaq 3 uşaqlar. Əkob 2 və 3 qalacaq. 2 ilə 3-ün əkobu sənə verəcək 6. 3-ü 6-ya vuranda eləyəcək 18. 94-cü sual uşaqlar. Uzunluğu 24 sm, yəni 20 sm olan düzbucaqlı formalı vərəqdən elə bərabər kvadratlar kəsilməlidir ki, bərabər və eyni sözlər varsa uşaqlar əbobdan istifadə edəcəksiniz. Ümumiyyətcə məntiqi olaraq baxsaq, deyək ki, bu ipucunu bilmirsən. Bu sənin həmin o düzbucaqlı formalı vərəqindir. Deyək ki, sən buradan kvadratlar kəsirsən. Məsəl üçün belə bir kvadrat uşaqlar gəldik, kəsdik və bu kəsdiyimiz kvadratın bilirsiniz ki, tərəflərin hər biri eyni olmalıdır. Gəldi birini belə kəsdik, yenə x olacaq uşaqlar. Gəldi bir də belə kəsdik, x olacaq. Yəni sizin eniniz 20 idi, uzunluğunuz da 24-dür. 24 ilə 20 hər ikisi x-ə bölünməlidir. Yəni 20 və 24-ün ortaq bir böləni tapacaq. Bu da ən böyük ortaq böləndir. Yəni əbobdur uşaqlar. Elə bir ədəd tapmalısan ki, elə bir x ədədi tapmalısan ki, həm 24-də 24, həm də 20 gəlsin, həmin o x-ə bölünsün. Bunun üçün də istifadə edəcəyim əbob 20 və 24-dən ortaq vuruq çıxardaraq baxsaq uşaqlar 4 ortaq vuruq çıxarsam qalacaq əbob 5 və 6. 5 ilə 6-nın əbobu sənə 1 verəcək 4 olacaq. Demək hər 4 metrdən bir yəni tərəfi 4 olan kvadratlara bölünməlidir, belə deyək. Və deyir vərəqin hansı hissəsi artıq vərəqin deyir hər hansı hissəsi artıq qalmasın. Bunu həll etdik artıq. Deyir bu kvadratların tərəfinin uzunluğu ən çox neçə ola bilər və bu zaman neçə kvadrat alınacaq? Təbii ki, həmin kvadratın tərəfini uşaqlar artıq biz 4 tapmışıq və deyir ki, neçə dənə kvadrat alınacaq uşaqlar. Demək siz burada 20-ni 4-ə bölsəniz, 5 dənə kvadrat burada mənə gəlir və 24-ü 4-ə bölsəniz 6 dənə kvadrat burada mənə gəlir. Yəni bölüblər 6 dənə kvadrat uzunluqda alınıbdır, 5 dənə kvadrat eni tərəfdə alınıbdır.
Əmələ gələn kvadratların sayı 6 vurulsun 5, 30 dənə uşaqlar kvadrat yarınacaq. 96-cı sual son sualımızdır. Otaqda çoxlu kitablar var. Bu kitabları 3-3, 5-5 və ya 6-6 dəstələyib bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalar. Əgər kitabları 7-7 dəstələyib bağlasaq, artıq kitab qalmaz. Otaqda ən azı uşaqlar, yəni əkob istəyir. Ən kiçik ortaq bölünəndə axı əkоб sözünün mənası. Ən azı neçə kitab ola bilər? Cavabınızı deyir əsaslandırın. Uşaqlar, otaqda kitabları 3-3, 5-5 və ya 6-6 dəstələyib bağlasaq, bir dənə qalıq qalacaq. Əvvəlcə 3-5-in əkobunu hesablayım. Əkob 3, 5, 6-nın həmçinin. 3-dən 6-nın əkobu onsuz da 6-dır. 6 ilə 5-in əkobu isə sənə verəcək 30. 30 olsaydı əgər kitabların sayı 30 və ya 30-u mislərim 60, 3 qatı 90, 4 qatı uşaqlar 120, 5 qatı 150, lazım olsa biraz davam edərik. Əgər 30, 60, 90, 120, 150, 180, 210 davam edə bilərsən təbii ki, sonsuz olaraq. Olsaydı tam bölünərdi. Amma bizə tam bölünməni istəmir axı. Deyir, artıq neçə dənə kitab qalar? Bir dənə kitab qalar. Ya kitabların sayı 31-dir, ya 61-dir, ya 91-dir, ya 121-dir, ya 151-dir. İndi bu işdən çıxmaq üçün bizə əlavə olaraq şərt verməlidir və verib. Deyir, əgər kitabları 7-7 dəstələyib bağlasaq, artıq kitab qalmaz. Uşaqlar, bu ədədlərdən hansı 7-yə tam bölünür? 31 bölünmür, 61 bölünmür, 91 bölünür. Onsuz da ən az istəyir. Yəni 91-dən sonra illa ki, nəsə var 7-yə bölünən. Sadəcə biz onu araşdırmayacağıq. Ən az çünki istəyib. Cavab olacaq 91 dənə kitabımız varmış otaqda. Uğurlu olsun uşaqlar. Natural ədədlər bölməsi çox asan bölmə sayılsa da, buraxışa gəliz hissə naturaldan düşə bilər. Gəliz sual naturaldan düşə bilər. Oxuyun, çalışın. Hər birimizə uğurlu olsun.